Var bu səsi sulxu zadı yoxlamağın bir metodu var. Sən yəqin ki var da, yəni eşitmə qabiliyyəti. Əlbəttə ki, o qədər metodlar var ki. Nə məsələn bir ikisini deyə bilərsən, mən səsimi yoxlayım. Yəni mən əslində dərs demişəm, həm də mənim təhsilim də 3-cü təhsilim pedaqogikadır. Yəni biz hələ Bakıda dərs deyəndə, yəni imtahan uşaqları götürürdük, onların eşitmə qabiliyyətinin ritmini yoxlayırdıq da. Bir iki metodika var, mən də səs oxumu yoxlayım. Məmnuniyyətlə. Məsələn, yəni normalda alətdə eləyirlər onu. İndi alət yoxdur, ağzımızdan oxuyarıq da. İndi mən sənə bir dənə səs verəcəm, sən onu çalış təkrarla. Ba ba Öncə var. Ba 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 Var, amma bir də xarici oxuyursan. O yəqin ki çoxdandır, yəni daha doğrusu çoxdandır. Yox, ümumiyyətlə tətbiq eləmişəm. Heç tətbiq eləmişəm. Amma ümumiyyətlə mahnı tez-tez oxumaq lazımdır, deyə bilirsən. Mahnı oxumaq çox vacibdir insan üçün. Ən önəmli şeylərdən biridir. Vokal ümumiyyətlə insanı daxilən həm zehnini, həm intellektual, həm də ki təcrübi adamı çox inkişaf elətdirir, məhz vokal. Ümumiyyətlə vokal çox təhlükəli musiqi növlərindən biridir. Yəni bu mənim öz təcrübəmdir. Çünki mən müəyyən qədər vokalla məşğul olmuşam. Bizə pedaqogikada, bəstəkarlıqda, xaricdə təhsildə bizə vokal da öyrədirdilər. İnsan gün ərzində vokalla məşğul olanda səs səni, yəni bu təxminən o Tibet buddistlərinin elədiyi, manaqlarının elədiyi o və yaxud digər kvanlardır ki, təkrarlayırlar və səs vasitəsilə hansısa bir meditativ hala düşürlər. Sadəcə olaraq o Tibetdəki rahiblər bunu düşünülmüş şəkildə hansısa ruhi, ruhani məqsəddən bağlı eləyirlər deyə. Onlar onun verdiyi təsiri düzgün istifadə edirlər, düzgün istiqamətə yönəldirlər. Ancaq adi vokalist bilmir axı, ona o səs, o səs vibrasiyalar, o titrəyişlər ona nə verir? Onun mahiyyətinə varmır. Ona görə insan elə bir müstəvidə olur ki, xüsusilə də vokalla məşğul olanlar. Sən ya tamamilə hər şeyi pisliyə çevirə bilirsən, ya da ki, hər şeyi tamamilə yaxşıya. Ya, məsələn, az vokal ifaçıları var ki, məsələn, onlar, məsələn, vokalistlərin belə xətirinə dəymək istəmirəm. Sadəcə olaraq, yəni, vokal səs müqəddəs bir fenomendir də. Və az sayda vokalist var ki, onların həyatı dolğun, mənalı, sakit, təmkindir. Məsələn, Müslüm Maqamayev kimi bir vokalist. Onun həyatı həqiqətən görürsən, o bilir, o görürdü də ki, bax, çünki vokaldan insana elə bir güc, elə bir enerji gəlir ki, elə bir qüdrət gəlir ki, yəni sən başqa bir müstəvid ol, onu gərək özün yaşayasan da. Ona görə məsləhət görürəm, vokalla məşğul olmaq və təbii ki, nizamını da saxlamaq. Belə yox, amma ümumiyyətlə vokalla məşğul olmaq mənim kimi yox. Amma sən də mahnı oxumaq ümumiyyətlə yaxşı şeydir. Mahnı oxumaq insanda gün ərzində müxtəlif vaxtlarda negativ enerji yığılır da. Onu çıxartmaq üçün gərək nəsə eləyəsən, neynəmək lazımdır? İlk növbədə qışqırmaq lazımdır, nəsə bir səs çıxartmaq lazımdır, ya da ki, oxumaq lazımdır. Yəni, musiqi sözü özü bir çox variantlar var, haradan gəlir. Məsələn, bəzi mənbələr deyir ki, qədim yunanlardan, muzalardan gəlir və s. Ancaq mənim oxuduğum bir mənbə var ki, bu gəlir Musa Peyğəmbərdən. Musa Peyğəmbər
Sinay dağına qalxanda, ona ilk vəh gələndə ki, Rəbb ona deyir ki, əlini çıxart, əlini çıxart və əlin ağappaq görsənəcək. Onda ona Musa Kue deyilir. Onun tərcüməsi təxminən Musa, rus dilində vnimli, Musa vnimli, bizim dildə Musa dinlə. Və Musa peyğəmbər ondan sonra ona elə Musa Kue deyirdi. Musa dinlə deyirdi. Və deyirdi ki, ona artıq terminləşdirmişdi ki, vəh mənə səs və ritm formasında gəldi. Yəni, söz formasında yox, səs və ritm. Və o halı da elə Musa Kue deyirdi. Və indiki bizim dediyimiz musiqi də, müzik, lə müzik, elə o termindən gəlir. Çünki ona qədər musiqi fenomen olaraq, özü, söz elə bil ki, musiqi var, adını götürürük, olur nəsə, nə olur, qalır hava. Elə biz də əslində musiqiyə hava deyirik. Deyirlər, bir hava çal. Musiqi demir ki, havadır. Çünki o nəsə bir, onda bir səbəbləri var. Məsələn, yəni, neydən və s. havadan gəldiyinə görə və yaxud da ki, insanın havasını dəyişirdi. O fenomendə, ona mən musiqi demirəm də. Çünki musiqi dediyim kimi konkret bir termindir. Ona qədər o başqa-başqa funksiyalar var idi o. İndi musiqi, yəni, darıxıram, musiqi qoş, biraz əylənək. Yəni, bu qədər düşübdür də. Düşüş, involüciya yox. Evolüciya yox, əksinə düşüş. Involüciya. Burada. Necə keçdi? Konsert məncə yaxşı keçdi. Düzdür, biraz qısa keçdi. Amma əsr, iki əsər çağırılmışdı, amma konsert normal keçdi. Heç bir xüsusi bir hadisə baş vermədi. Yəni, hər şey İnsidentsiz. İnsidentsiz keçdi. Bu məsbəstənin yazılma dövrü necə baş verilmədi? Bu əsərin yazılma fikri çoxdan məndə var idi, piyano üçün konsert. Ancaq əsərin ərsəyə gəlməsi iki son yayda, iki ay. Yəni, avqust, iyul, avqust belə yazıldı. Tam yazı prosesi bir ay getdi. Bir ay düşünüldü, bir ay yazı prosesi getdi. 10 gündə onun orkestrləşdirməsinə getdi. Təbii ki, bu normal deyil. Yəni, normalda belə əsər biraz daha vaxt tələb eləyir. Ancaq mən sanki bu mütləq bu festival üçün ifa olunmalı idi deyə, festival çərçivəsində ifa olunmalı idi. Mən belə deyək, qazı biraz da bərk basmışdım. Ona görə əsər ərsəyə gəldi. Yəni, nə qədər sıxışdı? Neçə ay olmalı normal bir dənə əsərin rahat belə yazılma prosesində? Yəni, bu həcmdə əsər yaxşı olardı ki, daha bir ay üstünə gəlsəydi, daha bir ay üstünə gəlsəydi, daha rahat olardı. Yəni, 17 dəqiqəlik əsərdir belə. Əlbəttə ki, ilk ifadan sonra həmişə bəstəkar əsərdəki çatışmazlıqları görür və növbəti ifa üçün əsəri daha da tam hazırlayır. Yəni, bu da normal bir şeydir, yəni göründü ki, hansısa məsələlər var idi ki, məsələn, onları daha biraz başqa cür həll eləmək olardı, haransa biraz daha geniş eləmək olardı, amma yəni onlar mən özüm bilirəm ki, orada nə məsələlər var. Vaxt məsələsinə görə bu. Ziyarət sayından razı sanmı gəldi gələcəm? Mən biraz əslində çox düşünürdüm. Nə bilim, yəqin ki, başqa konsert, başqa bu saatin eyni zamanda məkanlarda da konsertlər var. Görünür ki, cəmaat, yəni dinləyicilər parçalanıblar müxtəlif zallara. Bu sifariş idi, bu sifariş əslində. Yəni, birbaşa yox. Aha. Birbaşa sifariş deyil. Bu sadəcə olaraq təklif idi. İnisiativ isə mənim özümdən idi. Bu kadenza ansamblu var. Orada həm keçmiş bəstələrdə ifa olunur, həm də gənc bəstəkarların ifası. Sən onunla əməkdaşlığın nə qədər sıxdın? Mən orada kadenza ansamblunun bədii şura heyəti var.
beş bəstəkar və musiqi şunasıdır. Ya, mən də oranın üzvüyəm. Biz Qadın İnsanın konsertlərinin keçməyinə yəni qiyabi də olsa belə fikirlərimizi bildiririk, bölüşürük, hansısa məsləhətlər aparırıq. Yəni qiyabi də olsa orada mən yəni bədii məsələlərdə iştirak edirəm. Ha, yani təşkilatı məsələlərdə. Təşkilatı məsələlərdə, hə. Bu yəni neçə illik yarandı və ümumiyyətlə şey nədir? Yəni daimiliyi də var da, yəni daim düşünürəm ki, Qadın İnsanın ümumiyyətlə yaranması Azərbaycan musiqi ictimaiyyətində belə bir maraqlı bir hərəkata yol açıbdır. Qadın İnsan ansamblı digər ansambl və ya orkestr kollektivlərindən fərqi oldu ki, Qadın İnsan ansamblı istənilən növ, musiqi, incəsənət növlərinə açıqdır. İkincisi də ki, Qadın İnsan ansamblının ifaçıları, oranın tərkibi digər kollektivlərə nisbətən, məsələn, Dövlət Simfonik Orkestri, Kamera Orkestri və s. ilaxır, onlara nisbətən daha fleksibildir, belə deyək, daha çevikdir. Daha özünü genişləndirib və qısalda bilir və dediyim kimi bütün digər incəsənət növlərinə daha açıqdır. Hı. O birisi kollektivlər bu sovetdən gəlir, bütün dövlətlərdə zaten belədir. Onlar sanki belə bir ofis işçiləridir, gəlirlər, otururlar və çıxıb gedirlər. Qadın İnsan da belə deyil. Onlar daha açıqdırlar, onlar məsələn səhnədə aktyorluq da eləməyə hazırdırlar. Yəni ki, müasir dövrdə bu normaldır və amma simfonik orkestrdən biz belə şeyi eləmək çox çətin olacaq. Məsələn, simfonik orkestrə gətirib bir dənə video art qoysan, aləm dəyəcək bir-birinə. Mümkün olmayacaqdır. Məsələn, orada xalq artistləri var, orada əməkdar artistlər var. Onlarla çox çətindir uyğunlaşmaq. Yəni ki, o bu zamanın sadəcə olaraq tələbidir. Onlar sadəcə olaraq Sovetdən gəlir belə bir. Yəni bu normal bir şeydir. Amma bu baxımdan kadensa daha dediyim kimi çevikdir, gəncdirlər. Üstəgəl də kadensanın gəlişi ilə digər kollektivlər sanki özlərinə bir kəmərlərini biraz elə bir möhkəm sıxmağa başlayırlar. Çünki Qadın İnsan hər ay konsert verir, hər dəfə yeni repertuar çıxardır. Gənc musiqiçiləri üzə çıxartmağa çalışır, yeni əsərləri ortaya çıxardır. Musiqi şunası dəvət eləyir, həmişə konsertdən əvvəl əsərlər barədə fikirlər söylənir. Bukletləri həmişə çox qaydasındadır. Yəni bunlar hamısı elə belə şeylər deyil. Yəni belə orada olan yəni bu progressiv irəliləməyə ayaq uydurmağa çalışmalıdır digər qruplar. Və çalışırlar artıq. Başlayıb bax bunu demək istəyirdim ki, Qadın İnsanın önəmi odur ki, o birisi digər kollektivlər artıq sanki kəmərlərini biraz möhkəm sıxırlar. Çalışırlar artıq uyğunlaşmağa. Məsələn, Kamera Orkestri hər dəfə bir çox konsertlərinə artıq musiqi şunası dəvət edirlər. Simfonik orkestr musiqi şunası dəvət edir ki, əsər haqqında belə danışılsın. Belə. Bir anlıq təsəvvür elə ki, Qara Qarayev da bu musiqini dinləyir. O dövrdə belə. Hansı musiqini? Məhz bu bəstəni, sənin bəstəni. Burada idi. Piano konsertini. Aha, piano konsertini. Həmin o piano konsertini Qara Qarayev dinləsəydi və sən də ona belə gözucu şahid deyiləsəydin, sənin üçün nə dərəcədə önəmlidir bu? Əslində, mən belə başa düşürəm ki, bəstəkar, yaradıcı bir insan, yazıcı, şair fərqi yoxdur. Onun üçün həmişə müəllimlər var, ustadlar var, belə deyək. Onlar həm öz dövründə mövcuddur. Yəni həm sağdılar, həm də ki dünyasını dəyişmiş müəllimlər, ustadlardılar. Məsələn, Qara müəllim mənim üçün həmişə bir ustaddır. Baxmayaraq ki mən heç onu görməmişəm. Ancaq mən onun musiqisini tanıdığıma görə, onun insanlığını, onun xasiyyətini öz müəllimim Xəyyam Mirzazadədən eşitdiyimə görə və s. ilaxır, mən təxmin edirəm ki Qara müəllim nə tər bir tip olubdur və o mənim əsərim haqqında nə deyə bilərdi. Və mən ümumiyyətlə əsəri yazanda həmişə Qara müəllim bir ustad kimi, sanki ondan bir məsləhətləşmiş kimi də oluram. Nəzəri tamaşaçı kimi. Nəzəri bir tamaşaçı kimi, məsələn, hər hansısa bir hissəni yazanda düşünürəm ki, məsələn, görürsən Qara müəllim nə deyər. Və bu Qara müəllim kimi ustadlardan çoxdur yəni mənim. Nə deyərdi? Nə deyərdi? O, yəni... Ya mən düşünürəm ki, müsbətə yaxın. Müsbət bir şey. Ümid edirəm ki, pis bir şey deməzdi. Qara müəllim... Yəni pis bir şey desəydi, mən əsəri çıxartmazdım sizə. Aha, okey. Yani önceden bir şey var da orada bir replikaya ihtiyaç var ki çıxartmaq üzə lazımdır yoxsa məsləhətləşmə olar. Təbii ki, təbii ki. Qara müəllim konservatoriyanın rektoru neçə il olub xatırlada bilərsən? Qara müəllim konservatoriyanın rektoru 3 il olub. 3 il. 3 il olub. Çox çətindir rektor ümumiyyətlə işləmək. Aha. Yəni o belə deyim, məmur kimi çox da qalmayıb. Yönəlib yaradıcılığa. Əlbəttə ki, yəni yaradıcı insanın məmur kimi işləməyi biraz başqa istedad tələb eləyir, başqa qabiliyyət tələb eləyir.
və xüsusilə də aktiv yaradıcılıqla məşğul olan adamda o qabiliyyət olsa da belə, yəni yaradıcılıq qıraqda qalmalı olur. Aha, aha. Ona görə Qara müəllim 3 ilini yalnız akademiyanın rektoru olmaq vəzifəsinə həsr eləyə bildi. Aha. Çünki insan başa düşürdü ki, o yaradıcılığından çox uzaq düşə bilməz. Cari amma çoxdur. Fərhad bədər belə çoxdur. Məncə Fərhad müəllim 30 ildir artıq. Akademiyanın rektorudur. Mən həmişə maraqlı olub ki, məsələn, Qara-Qarayevin bioqrafiyasını ayrıca gözünün önünə gətirəndə orada sənin üçün maraqlı hansı detal var? Musiqinin əlaqəsi ola da bilər, olmaya da bilər. Mənim üçün Qara müəllimin bir dənə, onun bir dənə filmi var, Həqiqət, Budur Həqiqət, təxminən Azərbaycan dilində tərcümə etsək belə. Orada maraqlı belə bir şey deyir ki, bəstəkar düşünməsin ki, o təkdir. Ya o həmişə bir dinləyici var ki, zalda, əyləşib dinləyir. O həmişə səni eşidəcəkdir və o səndən həmişə kontaktda olacaq. O biləcəkdir sən nə etmək istəyirdin. Ona görə heç vaxt gərək çox da belə deyək, o yaradıcı vicdanı qırağa qoymayasan. Yəni o təxminən onu demək istəyir ki, yəni siz görürsünüz ki, dinləyici məsələsi azalır, itki gedir. Hı-hı. Siz həmişə vicdanınızı həmişə saxlayın. Yəni o dinləyici həmişə olacaqdır və sizi dinləyib həqiqətən sizi başa düşən olacaqdır. Yəni, bu belə çox maraqlı bir ustad tərbiyəsidir ki, yəni bu səni insanı həm ədalətli olmağa çağırır, həm vicdanlı olmağa çağırır. Belə. İndi roka qulasını dinləyəcə təəssürat yaratmışsan mı? Mənə elə gəlir ki, yaşla bağlıdır çox güman ki. İndi hər şeyə, məsələlərin mahiyyətinə daha çox fikir verirəm. Hı-hı. Və rokda da ki, əsas vurğu həmişə sözədir də. Yəni, roku, 80% rok musiqisinin musiqi olaraq götürsək, hı-hı, sırf yəni, musiqisini, yəni xüsusi bir şey yoxdur. Yox, yox. Amma əsas rok musiqisinin əsas mahiyyəti nəyindədir? Onun sözlərində deyək. Və söz də ki, elə bir məhvumdur ki, yəni, ən birinci söz olubdur da. Yəni, bu elə belə söz deyil ki, özü müqəddəs kitablarda yazılıbdı da. Məsələn, təsəvvür edirsən, orada işlənən sözləri, o sözlərin mahiyyətini yaşayan insanların həyatı necədir? Yəni, misal çəkək də, məsələn, bəlkə də sən daha yaxşı tanıyırsan o rock ifaçıların ki, onların həyatı necə olubdu? Yəni, onların həyatındakı o sözlər görsən necə öz məntiqi funksiyasını yerinə yetiribdi? Ona görə bunlar çox vacib şeylərdir də. Çünki axı əslində hər şey həqiqətdir. Bənətər oldu. Biz rock musiqisində dediyimiz sözlər bizə təsir eləmir, amma dua eləyəndə təsir eləyir. Necə olur ki? İkisi də mahiyyəti eynidir axı, sözdür də. Və ona görə tək buna görə də yox. Amma ki, yəni əsas vacib məsələlərdən o idi ki, yəni sözə çox diqqət yetirməyə başlamışam. Yəni bir neçə illərdir. Yəni, söz özü özlüyündə təbii ki, yəni, bir dəstəkar olaraq səs fenomenindən danışmıram. Yəni, təbii ki, o öz yerində, onu demək istəyir. Amma söz bir neçə heycadan birləşmiş, artıq bir məntiqə uğrayan bir məna. Bu artıq, yəni, bu elə belə şey deyil də. Məsələn, deyirəm ki, dur. Dur və durursan. Görürsən neyinədir? İnsanı durğuzdu da, icra eləyirsən. Yəni, o bunu nəyə görə deyirəm də? Yəni, əgər sən sözün mahiyyətini bilmirsənsə, məsələn, deyirək, söz deyirəm, kar eləmir adama. Yəni, niyə kar eləmir? Ona görə ki, adam bilmir ki, bu mahiyyəti nədir. Məsələn, sər-sər durursan, elə deyək ki, hamamda əl-üzü yuyursan da, məsələn, özüvə deyirsən ki, məsələn, necə olur da sərsə adam çox elə halsız olur, özünə deyirsən ki, məsələn, gümrah. Məsələn, hamamda özünə deyirsən gümrah. Məsələn, o sözü deyirsən və nə etməlisən indi? İcra eləməlisən.
Sən onu eləyirsənsə, sən gümrahsan. Sən artıq hamamdan çıxırsan, hamıya gülər, yüz gümrah olursan. Və sən o gün ərzində hər dəfə özünə deyirsən, gümrah, gümrah. Hətta yorğun olanda da deyirsən. Görsən, sözdə nə qədər güc var da. Əmir belə funksiyasını, nida funksiyasını yerinə yetirir. Funksiya olaraq, hə, deyə bilərik ki, amma söhbət o mahiyyətindən gelir ki, sən yəni, gümrah sözünü deyib sən yerində atlanmırsan da, söhbət onun funksiyasından gelir. Bunun da adı əslində məcnun olubdur. Amma mən məsi deyirəm. Ona görə ki, mənə elə gəlir ki, Leyli Məcnunu oxuyan adam buna heç vaxt Məcnunun adını qoymazdı. Daha doğrusu, Məcnunu tanıyan adam buna heç vaxt Məcnunun adını qoymazdı. Çoxdur ta şeydə, məhlənizdə pişiklər, hədsiz çoxdur. 4-5 dənə, bir də bu. Bizdə həmişə pişik olub. Uşaqlıqdan. Hələ indi azdır. Orta statistik 12-yə kimi qalxırdı, sonra başlayırdılar nədənsə ölməyə. Artıq təbiət seçir də. Təbiət özü seçir, yəni kim qalsın, kim qalmasın. Maralıdır. 12-dən heç vaxt artmırdı. Bir də olurdu ki, məsələn, bir neçə pişik bir həftə içində balalayırdı. Baxırsan ki, orada 3 pişik burada. Çox olurdu. Hamısı orada qulluq edirsən. Pişiklər yaxşı heyvandır. Pişiklərdən adam çox şeydə, yəni funksiyasını düzgün mahiyyətini anlasan pişiyin mahiyyətini, yəni çox şey öyrənmək olur. Məsələn, onların yanaşmasının, onların baxışının, onların reaksiyasının, hə? Yəni təcrübi həyatda yox, yaradıcılıqdan danışıram da ki, məsələn, materiala yanaşması. Ya o da özü də bir şeydir. Həm də ki, mən ümumiyyətlə heyvanları çox sevirəm. Həddini artıq çox sevirəm. Ona görə pişiklərsiz mən ümumiyyətlə yaşamıram heç vaxt. Özümü pişiklərsiz təsəvvürə gətirə bilmirəm. Amma bir dəfə bir dənə çox qəribə hadisə baş vermişdi. Demə mən tələbə olanda bir dəfə şeydə yaşayırdım. Kirada yalırdım. Belə tələbələr yaşayırdı da orada hamısı. Məsələn, bir nəfər qız gəldi ki, mən gedirəm Vilniusdan idi, Litvalı idi. Deyir ki, mən gedirəm evə. Bilmiyorsan. Sən mənim iki dən pişiyim var, saxlaya bilərsən. Mən dedim, çoxdan da pişik yoxdur. Gətir, saxlayaram. Dedi, yaxşı, yeməyini gətirəcəm, tuvaletlərini gətirəcəm. Yəni. Nəsə, bu gətirdi. Üstünə bir neçə gündə sonra getdik pişiyi gətirməyə maşınla. Uydu, bu pişikləri gətirdi. Demək, pişiyin biri belə adı pişiydi, balaca. Biri bir sənə boyda idi, baba boyda. Mən ömrümdə o yekəlikdə pişik görmədim. Elə bil ki, çox qəribə belə... Başaqla qarışıq var. Hə, böyükdür, belə heç nəyə məhəl vermir, baxmır, fikir vermir, oturubdur. Təbii ki, bu pişiklərin yəni, normal halıdır da, var, onlarda belə bir xüsusiyyət var. Amma baxırım ki, yəni, bizdə heç bir kontakt getmir də. Çünki normalda pişiyi gördüm, pişik mənə gördü, kontakt getmir. Var da, belə adamlar var. Nəsə, kontakt getmədi, gətirdim evə. Baxıram ki, bunlar heç belə, görürsən, məsələn, bunlar heç belə bil ki, belə baxırlar evə, belə baxırlar ki, kim, nədir bura, olsa burada yaşayacaq, təxminən belə bəyənmirlər, deyək, sevirsən ki, bəyənmirlər. Nəsə, belə uzatmaq istəmirəm, bu pişiklər mənim başıma bir dən qonu açdılar. Mənə elə gəlirdi ki, o pişiklər ikisi də mənim karmamdır. Biri balacaydı, pələng kimi, biri də böyüydü, şir kimi. Pələng qaçır həmişə də, situasiyalardan həmişə qaçır, şir isə əksinə, situasiyaların üstünə gedir. Elə bil ki, düşmüşdüm o iki dənə çərxi fələk kimi idi, otağımı batırırdılar. Günah təmizləyirdilər, belə günahlar təmizləyir. Yəni, o hələ mən elə belə ağır belə bir təcrübə yaşamamışdı heyvanlarla da. Yəni, fikirləşirdim ki, yəqin ki, mən daha pişiklərdən çox xoşum gəlməyəcək. Amma sonra normal. Pişiklər daha şey olub. Misirdə tanrı olublar. İndi də bilmirəm, yəni, funksiyaları biraz şəhərləşiblər. Daha humanistik. Çay şey deyil də. Burada amma səs demək olar gəlmir. Sən... Yox, gəlir. Gəlir. Səncə gəlməyir? Nə bilim, mən şəhərin çox mərkəzi yerlərinə, bir-iki nə uzaqdan belə şəhərdə. Olur, hə.
Birden olur ki, mesela xüsusilə işləyəndə, musiqi yazanda elə bilirəm ki, qulaqdan yuxarım açıqdır, hər bir səsə reaksiyaya gedir. Məsələn, ikinci mərtəbədə dururam, elə bilirəm ki, yəni beynim açıqdır da, bütün səslər beynimdədir. Yəni maşın keçir, elə bilirəm ki, burada keçir. Yəni çox sonra bir də qonşular biraz çətindir, məsələn, hərəsinin elə bilir ki, bir xasiyyəti var. Məsələn, hər gün kimsə nəsə düzəldir, hər gün kimsə nəsə sındırır, kimsə nəsə kəsir. Bunlar hamısı adamı şeydən çıxardır, nizamdan çıxardır. Konsentrasiyadan belə. O, xüsusilə o səs gəlir belə. Elə bilirsən ki, beynin içində kimsə nəyəsə kəsir. Və sən də nəsə, hansısa bir də üç dənə səsi qoyursan dördüncünün üstünə, məsələn, alətlər də mürəkkəb alətlər də. Yəni, o belə, belə bir yerdə şöyə zzzz gəlir. Dəstəkarlıq ümumiyyətlə köhnə sənətdir. Biraz elə bir muzeyləşmiş sənətdir. Yəni, elə bil ki, müasir bəstəkarlıq belə, belə olmamalıdır, necə ki, mən indi eləyirəm. Arxaik mənada deyirsən, deyirsən. Hə, bu daha çox arxaik belə formada qalıbdır. Belə oturursan, kağız çıxardırsan, karandaş. Sən kağızı yazırsan, kağızı yazırsan. Hə, mən... Maraqlıyım. Qeyri kağızı. Qeyri kağızı. Əslində, həmişə belə olub. Sadəcə olaraq, indiki müasir dövrdə, məsələn, deyək ki, son 40-50 ildə yəni, biraz proseslər fərqli gedir. Kompüter musiqisi ortaya çıxıb, elektron musiqi. Təbii ki, o kateqoriyalaşıbdır rock musiqidə, pop musiqidə. Amma ciddi musiqi də var, elektron musiqi. Ya, mənim də müəyyən qədər təcrübəm var. Ya, orada partitura, yəni bizim bildiyimiz partitura deyil. Orada hansısa diaqram şəkillər çəkirsən, özün üçün qeydlər edirsən, burada bu girir, burada bu girir. Yəni, onun üçün xüsusi fundamental musiqi bilikləri önəmli deyil. Ona görə də çox maraqlıdır. Mənim bir dənə ağır belə təcrübəm var. Mən getmişdim elektron musiqi konsertinə. Bakıda, burada? Yox, Bakıda yox, Avstriyada. Yəni, orada bizdə elektron musiqi institutu var idi ki, orada uşaq, tələbələr yetişdirirdilər və onlara ikinci, üçüncü kursda başlayırdılar bir neçə fundamental musiqi fənləri deməyə. Məsələn, harmoniyadan nəsə öyrədirdilər. Çox zəif də. Demək, bu mənə nəyə başa düşdüm ki, bunlar hamısı uşaqlıqdan heç bir musiqi alətində normal çalmayıblar, öyrənməyiblər. Həm də ki, Avstriyada ümumiyyətlə, musiqi məktəbi bizdə olan kimi sistemi yoxdur. Məsələn, bizdə Sovet yaxşı qoyubdur və sistemdə gedir. Düzdür, çöküpdür, o başqa səbəblər var, amma sistem var da. Oturuşmuş bir şey. Orada yoxdur belə, orada hər şey privatdır. Yəni, heç vaxt olmayıb. Baxmayaraq ki, onların bəstəkarları, musiqiçiləri bizdə yaxşıdırlar. Amma ki, yəni, onlarda belə privat olubdur, həmişə puluyla. Kimisə tutublar, belə. Nəsə, sözümü ona gətirirdim ki, bir çoxları musiqi təhsilli olmadığından, məsələn, gəlirlər universitetə qəbul olurlar elektron musiqi bəstəkarlığı və balans nədir bilmirlər. Bəlkə də öz... məsələlərində bilirlər, amma səsin balansı nədir bilmirlər. Məsələn, mən oturmuşdum konsertdə, deməli, kolonka durub, səs gücləndirici durub burada. Yəni, doldurublar bütün otağı. Özdəki onlara da bilirsən harada yer verirlər. Məsələn, padvalda, məsələn, nə, evin çardağında. Yəni, belə şey... Zirzəmi musiqisi. Hə, yəni, filarmoniya buraxmırlar. Təbii ki, olur, filarmoniya olur, amma yəni, zirzəmi formasında da. Biraz elə bir belə DJ, disco belə. Amma ki, çox da iddialıdırlar. Yəni, biz ciddi musiqi yazalım. Nəsə, sözümü ona gətirirəm ki, burada nə tər hesablanmamış səs gəldisə, mənim qulağım tutuldu. Sonra getdim həkimə müraciət elədim. Məsələn, mənə o dərman yazdılar, elədilər. Kifayət qədər pulum çıxdı. Tələbə üçün... Sözün böyük... belə fiziki mənasında qulağım tutuldu. Sözün fiziki mənasında qulağım tutuldu. Sözdə kifayət qədər də xərcim çıxdı onun müraciəsində. Ona görə elektron musiqi ilə dost deyiləm. Uzaqlaşdım. O kağız məsələsi mənə maraqlı gəldi. Nəsə bir şey tarixçəsi də var onun ki, məsələ, davamlı şəkildə indi də kağızla yazırsan. Yəni, Şumerlərdən başlayaq. öz biografiyamda. Öz biografiyamda. Müəllimlərim bəxtimdən yaxşı olublar. Mən belə situasiyada müəllimlərdən danışmaq nə tər olar? Müəllimlərdən belə situasiyada? Müəllimlərimdən birincisi
Olubdur Xəyyəm Mirzəzadə. Birinci 10 sinifində başlamışam. Bu yaxınlarda uşaqlıq dəftərləri müəllimə düşübdü. Baxıram ki, məsələn, Xəyyəm müəllim mənə öyrədir, form öyrədir. Yazıb A. Ondan sonra yazıb B. Yəni ki, AB-ni və Xəyyəm müəllim öyrədirdi. İlkin formaları bu cür öyrədirdi də ki, A, B. Sözün əsl mənasında. Elə ən ilkin əsərlərimi də onda yazmışam. Çox yaxşı da ki, onda başlamışam. Bilirsən də, Qara müəllimin yeganə asistentlərindən biri idi. Yalnız o idi onun asistenti. Çünki Qara müəllim onu ancaq etibar edirdi öz tələbələrin. Özü də Qara müəllimin tələbəsi olubdu. Və ondan sonra Xəyyəm müəllimi tərk elədi akademiyanı. Nəyə, hansısa səbəblərə görə. Sonra mən keçdim, başqa bir müəllimdə oxudum. Ceyhun Allahverdiyev. O da yaxşı, çox profesional bəstəkardır. Yaxşı da insandır. Amma biz belə təhsil nəsə tutmadıq. Biz bir-birimizi, yəni bu müəllim tələbə elə bir şeydi ki, yəqin ki, metafizikası daha çoxdur, nəinki, yəqin ki, yox, 100%. Ümumiyyətlə, ustaddan tələbəyə nəsə ötürüləndə o sənə elm ötürmür. Daha çox. Daha çox şey ötürür də. Sən ondan elə şeyləri götürürsən ki, onu sən özün yox, onu sənin təhtər şuurun götürür. O bilir nəyi götürsün də. Əgər təbii ki, sən nəyisə istəyirsənsə eləmək. Əgər səndə hansısa bir qabiliyyət, istedad da varsa, bir işi sənəti yaxşı öyrənmək istəyirsənsə, yoxsa ki, zorla kiməsə nəyisə öyrədəndə, təbii ki, o heç nə götürməyir. Nəsə, tutmadı o müəllimlə, Ceyhun Allahverdiyevlə. Sonra mən keçdim Nazim Mirişliyə. Müəllim kimi çox əla. Belə dost olduq. Çox yaxşı. Mənə əsl elə bəstəkar, elə formalaşmış yaradıcı insan olmağı, bəstəkar olmağı elə belə ki, o ötürürdü mənə sanki belə bilərəkdən, bilməyərəkdən və texniki şeyləri ondan çox öyrənirdim. Görürdüm nəyi mənə başa salmağa çalışırdı. Maşallah. Yəni, onu açıq-aşkar görürsən. Agahlıq var ki, bunu öyrəndim. Hə. Artıq var. Hətta o dərəcədə də intellektual müstəvidə sən onu götürürdün. Yəni, bəstəkar kimi belə formalaşdı. Amma o ki, qaldı artıq sənin, deyək ki, bu ümumi belə yaradıcı adam kimi formalaşırsan, bir də var ki, sənin özün nəsən, bunun üçün isə mənə başqa bir professor kimi elədi ki, o da mən getdim Avstriyadan, bizim kontaktımız belə idi ki, yəni, sən gəlmirsən və niyə gəlmirsən və nə yazırsan, niyə yazırsan, çəvirtkə deyək, qorxmursan. Yox. Bu vaxtı çəvirtkə nə gəzir böyle, bu çox qəribədir. Uşaqlıqda yığırdıq belə çəvirtkələ. Nəsə, elə yaxşıdır. Profesordan, müəllimlərimin tərəfindən... Avstriyada profesor kimi idi sənə müəllimin? Avstriyada bizim indiki dövrdə çox məşhur bir bəstəkardır. Beat Furur. Hesab elə ki, indiki dövrdə, məsələn, Mozart kim olsa, olardısa, odur. Yəni, biz Mozart-ı, Azərbaycanda Mozart-ı heçə ildən sonra tanıdır, haradasa bir 200 ildən sonra. Kəsir keçdi. Tanıdıq da. İndi biraz tez tanıdım mən onu və bəxtimdən getdim. Yəni, həqiqətən böyük bir hadisə oldu mənim üçün ki, getdim, onu gördüm. Bax, orada əsl kontakt, fərdi artıq püxtələşmə prosesi onda başladı ki, nə vaxt ki, mən tək qaldım. Və yanında böyük bir dahi bəstəkar var idi və o toxunuş, elə bil ki, artıq məni çalışırdım ki, onun təsirindən qaçım və onu görüm, sonra onun təsirindən qaçım və belə bir təsirat var idi. O önəmli şeydir, yəni bir adamdan təsirləndirsən, sonra başa düşürsən ki, belə ancaq ona bənzəməyə başlayırsan, o da biraz adam. Onun sinifində belə şeylər çoxdur. Gəlirlər. Rəğbətlə gəlirlər və o cürdə qalırlar. Təbii ki, o təsir həmişə olmalıdır, qalır da. Yabanı şəkildə sənə kömək edirəm. Axınca mənə baxsan, oradan yanıtmışam, yerini ki, unutmuşam. Mən nəyə görə səsə belə çox fokuslanmışam, çünki şəhərdə axıb, məsələn, evdə otururam da, demək olar ki, otaq olur da bir dənə.
Və orada səslər tam başqa səslərdir. Sən orada başqa maşının səsini eşidə bilirsən çox uzaqdan. Hı-hı. Amma evdə nə bilim belə şkafın səsi, nə bilim. Yəni bir ev alətlərinin səsi gəlir. Amma bu burada məsələn nə bilim nəyinsə, nə bilim sanaların çırpıntısı, nə bilim hansısa bir başqa səs gələ bilər. Və ümumən belə götürəndə ki, səslə musiqi harda bir yerdədir, harda ayrı-ayrı yerdədir. Mən çətinlik çəkirəm həmişə. Yəni ki, məsələn teatrda elədir ki, tutaq ki, sən bilirsən ki, teatr səhnəsi başladı. Hə? Bir də burada da məkan olaraq. Hmm. Musiqidə də elədir. Yəni gərək məsələn konsert zalı olsun ki, o musiqi olsun. Yoxsa ki, uşağın nə bilim vedrənin üstünə taqqıldatması, nə bilim nəsə təbiətin səsi, belə ayrı-ayrı ayrımlar var, fərqləndirmələr var. Biraz belə əslində fəlsəfi sualdır. Yanaşma fəlsəfidir. Yaxşı bu yanaşmadır, maraqlı yanaşmadır. Mən də özümə çox sual verirdim ki, məsələn, musiqi nə vaxt başlayır? O vaxt ki, mənim əsərim səhnədə qoyuldu və yaxud başqa bir əsər səhnəyə qoyuldu və onda musiqi başlayır. Burada, yəni biz birbaşa akademizmə əslində keçdik. Bundan qabaq biraz musiqinin nə olduğu haqqında belə düşünmək olardı. Və musiqinin insanların beynində yaratdığı müvafiq assosiasiyalardan bağlı müəyyən qədər belə keçid eləyə bilərdik, danışa bilərdik. Amma biz birbaşa elə bil ki, akademizmə girdik də ki, Yola belə şey demək olardı, tutaq ki, nə bilim, musiqinin tutaq ki, kökünə getsək ki, nədə başlayan üçün həmin bir ensiklopedik versiya var ki, musiqinin yaranması bu cürdür tərif olaraq. Sən nə düşünürsən, sən necə yarandı, nə formada yarandı? Mən əgər ki, musiqinin təbiəti ruhanidir, nəinki əyləncəvi, nəinki dünyəvi. Yəni, əslində elə akademik musiqidə musiqi bölünür iki hissəyə. Dünyəvi musiqi və ruhani musiqi. Belə bir bölgü var. 16-cı, 15-ci əsrdə Avropada da var idi. Əslində bizdə də var da, ruhani musiqi və dünyəvi. Dünyəvi musiqi, yəni, büsatlardır, toydur, mərasimlərdir. Ruhani musiqi də, məsələn, hansısa, yəni, yas yerində olan şahsiyyəli, baxsiyyəli, bu da musiqidir də. Yəni, görürsən, kimsə hansısa bir qadın dözmür, başlayır özü-özündən isterik aldı nəsə oxumağa. Yəni, musiqidir də. Onun belə tərifi də var əslində ki, o isterik hala qalxıb başlayıb rəqs eləməksə. Ritualik tərəfi də var. Mərsiyə tutaq ki, nə bilim, onunla qarğışlar, alqışlar. Alqışlar. Ya toy başlayanda xına yaxdı da var məsələn mərasimlər. Yəni bunlar belə deyək, dünyəvi musiqidir, bir də var ruhani musiqi. Ya mən belə bilirəm ki, ruhani musiqi kahinlərin dövründə məsələn bəzi kişilər gedirdilər ov eləməyə. Funksiyaları ondan ibarət idi. Digər kişilər də məsələn hərə öz bəziləri də məsələn kahinlər də deyək ki, kimsə gedirdi divarda nəsə çəkirdi. Yəni o biz indi belə buna baxanda adam elə gəlir ki, məsələn kimsə gəlib elə belə kefindən çəkirdi. Yəni o kefindən çəkmirdi. Onu divarda çəkən kahinin funksiyası ova gedən kahinin funksiyasından daha önəmli idi. Ona daha çox hörmət qoyulurdu. Eləcə də ritm vuran kişilər var idi ki, onlar da hansısa günlərdə, hansısa önəmli günlərdə, məsələn, yağışın gəlməyini və s. Baxır, bu şeyləri onlar hansısa ritmlərlə, belə deyək, musiqi ilə, ancaq onda hələ onun adı musiqi deyil idi, onun vasitəsi ilə real həyatda tətbiq edirdilər. Yəni, belə konsert salonda oturub heç kimi dinləmirdi. Bu ciddi belə real bir bağlantı idi həyatla. Ritmlərin. Belə bir musiqiçi olubdu, Pakistanlı Həzrət İnayət xan, belə sufi belə bir musiqiçi olubdu. Məsələn, o deyir ki, yəni nəinki o deyir, o iddia eləyir və onu sübuta eləyir ki, məsələn, əslində hər şey musiqidir. Yəni, normalda kimyaçılar deyir ki, hər şey kimyadır. Adətən belə olur. Yəni ki, kino rejissorlar da deyir ki, hər şey filmdir. Amma hər şey musiqidir. Nəyə görə? Ona görə ki, yəni, biz bilirik ki, rənglərin də
vibrasiyası var da. Məsələn, qırmızı rəngin özünə məxsus bir vibrasiyası Hı-hı. var. Yəni, musiqinin də ilkin, səsin ilkin göstəricisi titrəyişdir. Hı-hı. Yəni, titrəyiş varsa, səs varsa demək ki, titrəyiş var. Və bütün bu qalaktika sistemi, bizim hüceyrələrimiz, eləcə də mövcud olan hər bir şey necə ki titrəyişdədir və hər birinin özünün özünə məxsus ritmikası var və heç birisi öz ritmini pozmur. Yəni bunu da inayətən deyir. Deyir ki, və əgər insanın ruhunda hansısa bir, bədəndə hansısa bir ritmika düzgün getmirsə, neynirik biz? Təzyiqini ölçürük, ürəyinin döyüntüsünü. Demək, ritm, başlayırıq ilk növbədə ritmdən başlayırıq da. Gör nə qədər əlaqəlidir və həqiqətə yaxındır. Yəni, ikincisi də ki, ananın bətnində ilk yaranan insanın qulağıdır. Məsələn, ürəyi deyil. Məsələn, eşitməklə bağlıdır da ki, çünki həm də insanın bədənində yeganə spiral forması qulağındadır ki, bizi baqi dünya ilə bağlayır bəşərlə. Ona görə bəstəkarlıq müqəddəsə. Sonunda bunu demək üçün bu şey bu bunu yandıra bilmədim mən. Bəlkə şeydir, kağız verəsiz orada. Açıldı. Yox, cavab çaysız qalıb. Hər şey bir qoy. Hər şey bir qoy. Nəsə yanmadı. Məsələn, yaradıcılığa başlamaq üçün, yəni mənim öz yaradıcılığımda bu çox böyük rol oynadı. Xüsusi rol oynamaq, xüsusi rollardan biri idi. Məsələn, Yunan tamaşaları, Yunan dramaları çox önəmlidir. Bütün mənada. Sən fikir verir, Avropanın bütün inkişaf prosesi Renesansdan sonra getdi. Hı-hı. Yəni, nə idi ki, Yunanları başladılar ərəblərdən götürüb tərcümə eləməyə. Ərəblərdən. Vuruluyor. Yəni, ondan sonra başladılar. Yəni, belə bir cəmiyyət idi ki, sıfıra görə adam yandırırdılar. Yəni, bu belə idi. Yəni, elə musiqiləri də təxminən belə idi. Yəni, əslində biz götürürük ki, not filan, bəsməkən bunlar hamısı Avropadan gəlir. Ancaq Avropada hələ not tapılmamışdı, nəinki not tapılmamışdı, hələ dediyim kimi sıfır hələ qəbul edə bilmirdilər. Şərqdə əməli başlı musiqi traktatları yazılırdı, elmi traktatlar yazılırdı. Ki, indi onların hamısının əl yazması... Nə məsələn, nümunə göstərə bilərsən? Nə məsələn, Marağayının əl yazması, Əl-Fərabinin əl yazması, 9-cu əsrdə Əl-Fərabi. Özü də Qıpçaq türkü olubdu da. Əl-Fərabinin əl yazması Viyana Əl Yazmalar İnstitutundadır. Yəni, Əl-Cəbri götürən, nə bilim, Əl-Xarəzmini götürən alqoritmdə, Əl-Xarəzmi və yaxud Əl-Kimyanı götürən, yəni, niyə də Əl-Fərabinin not, yəni, Urməvinin hansısa notla bağlı eksperimentlərini götürməsin. Onsuz da hamısı oradadır, onların əlindədir. Amma belə biz qəbul edəmişik ki, notu Avropalılar tapıbdır. Biraz o təşkil, nəsə belə spontan yaradıcılığına, onu təşkil edəmək arasında, amma həqiqi fərq var da. Yəni, deyəndə ki, Avropa not yaranıb və s. Mən onu dəqiqliyə düz bilmirəm. Amma yaranma məsələsində və onu təşkil etmək məsələsində kim edirsə, o da tarixi yazır da. Yəni, təbii ki, nə? Mən ona görə biraz belədir. Məcburuq, belə deyək. Yox, sən onu nəyə gətirirdin ki? Yox, demək istəyirəm ki, yəni, məsələn, tutaq ki, musiqinin bir indiki gözlə deyirlər, akademiya musiqisi, musiqi belədir, tərifləri verən. O hamısı Avropanın dilindən formalaşır və təbii şəkildə də deyiləcək ki, biz bəhrələnmişik Fərabidən. Amma not bizdə yalanıb, baxın, biz dəşidir. Yəni, deyilmir də, məsələn. Ha, deyilmir. Bu vurğulanmır, demək istəyirəm. Qətiyyən vurğulanmır da, yəni. Məsələn, belə bir bölgü var. Auser-Europäische Musik. Yəni, Avropadan kənar musiqi. Yəni, belə qəbul ediblər də. Musiqi var və bu da Avropadadır. Qalan nə varsa, məsələn, Qara Qarayev, Zeyir Hacıbəyov, Çində hansısa bir bəstəkar, bunlar hamısı Avropadan kənar qeyri-musiqi. Belə bir anlayış var. Yəni, və
tətbiq eləyəndə də, məsələn, deyirsən ki, mən Qara Qarayevin musiqisini araşdırıram, deyirəm, onda sən get etnomuzikologiyaya. Yəni, sən bunu bir ciddi musiqi kimi araşdırıb dünyaya çıxarda bilmirsən. Yəni, sənin konkret... Məsələn, mənim bir dostum var, Avstriyada yaşayır, bəstəkardır, Arya. Buradan salamlar. Salamlar, çatdırır. deyir ki, məsələn, mən muğamlarımızı istəyirəm, tətbiq eləyim, araşdırım, filan. Mənə deyirlər ki, yox, sən bunu normal musiqi şunaslıq, musiqi nəzəriyyəsi fakültəsində eləyə bilməzsən. Sən gərək gedəsən etnomusiqologiya. Bu deyir ki, axı, bu etnomusiqi deyil, bu ciddi musiqidir. Bunun teoriyası var, bunun haqqında kitablar yazılıb. Deyirlər ki, bizdə belədir. Yəni, çox rahat. Ana xət var, onun ətrafında nə varsa artıq belə periferik, marginal belə şeyə dönür də ki, hələ, yəni sizdə də var. Gedin etnomusiqi şeyləri, nə deyim. Təxminən. Bizim bir müəllimimiz var idi. O da 20-ci əsrdə böyük bəstəkarlardandır. Georg Friedrich Haas. İki dənə böyük indiki dövrdə nəhəng bəstəkar var. Hesab eləyək ki, biri Mozartdır, biri Beethovendir. Onların ikisi də Graz'da dərs deyirdilər. Georg Friedrich Haas möhtəşəm bir bəstəkardır. Yəni, mənə təsiri olan bir bəstəkardır. Mən onu ilk dəfə eşidəndə 20-ci bizim dövr elədi ki, indi heç nəyə təcrübələnmirsən. Amma onun musiqisini eşidəndə həqiqətən təcrübələndiyim bəstəkarlardan. İndi demək olar ki, dünyada ən məşhur bəstəkarlardan biridir. O bizə 20-ci əsr musiqi texnikasından dərs deyirdi. Məsələn, bir dəfə bizdə belə bir dialoq oldu. Bir İtalyan bəstəkar var idi. Şeysi adında bir bəstəkar olub. İtalyan bəstəkarı. Bu uzun müddət gec başlayıb bəstəkarlığa. Belə zadəgan bir ailədən idi. Çox əsərləri alınmırdı, musiqisi getmirdi. Avropadan sanki belə incimiş kimi çıxır gedir Hindistana. Yəni, onlar üçün belə egzotikası var da Hindistana. Amma yeri gəlmişkən, deyim ki, onlar da Hindistana gedəndə həmişə gəlib şimalında yaşayırlar. Cənubunda yox. Bilirsən də, niyə? Çünki normal Hindistana təsəffür olunan Hindistan ki, sən normal gigiyenik həyatla təmin olunacaqsan, o şimal hissəsidir ki, orada müsəlmanlar yaşayır. Cənub hissəsi dəhşətdir. Yəni, məsələn, musiqisini öyrədirdilər bizə. Hindustani musiqi deyilən bir musiqi var. Bütün ənənə qalıb şərq hissə, şimal hissəsində. Cənub hissəsi heç Hindistan. Yəni, musiqiləri bərbat vəziyyətdədir. Artıq tətbiq eləmək olmur. Çox körlanıbdır. Nəsə, sözümü ona gətirdim ki, Şelçi adında bir bəstəkar olur. Bu çıxır gedir Hindistana. Və orada Hint musiqisini başlayır öyrənməyə, araşdırır. Hint musiqisi də kökləri çox dərindir, raqanın. Yəni, raqa sözü mənası təxminən bilirsən nəyə gəlib çıxır. Nəfs, istək. Yəni, o şey ki, səndə nəyəsə istək yaradır, nəyəsə oyadır sənə. Nəsə, bu öyrənir və Şelçinin musiqi əsərləri, o bayaq not yazısından başladıq. Belə xüsusi belə özünün not yazısı var, amma ki, belə heç nə dəqiqliklə qeyd olunmur onda. Hər şey təxminidir, ümumidir. Bir çox şeyləri buraxır ifaçıların öz improvizasiya qabiliyyətlərinə, çox detallara girişmir. Əslində, bu da şərq musiqisinin hansısa mənada bir mahiyyətidir də. Bizdə musiqi daha çox improvizasiyondur axı. Yəni, muğam dəstgahlarımızı nə qədər ki nota yazırsan yaz, hər dəfə ifaçı çıxır, başqa cür nota, yəni başqa cür ifa eləyir. Məsələn, bu, mən Hasdan danışırdım, sinifdə dərs keçirdik. Məsələn, bir oğlan Şelçinin musiqisini dinlətdi və musiqi haqqında təhlil olmalıydı, təhlilin elədi, haqqında danışdı və s. ilaxı. Və bir dəfə də, və musiqisinin də adı Brahman idi, səhv eləmirəmsə, Hind adı idi elə. Səhv eləmirəmsə. Onun əsərlərində çoxlu Hind. Yəni, əsərin ən göstərici yeri adıdır da. Yəni, birinci ilk növbədə heç olmasa adının etimologiyası haqqında nəsə demək lazım idi. Yəni, adı üstündən keçdik, başladıq danışmağa Şelçidə Avropa musiqisinin səciyyəvi xüsusiyyətləri. Nəsə, leksiya, daha doğrusu təqdimat bitdi. Bunu tələb eləyirdi.
İtalyanlı bəstəkə. Mən dedim ki, bəs Şevçenin də musiqisində belə çərək notlar deyirlər, ona çetvert deyirlər. Belə tonun gərilmiş vəziyyətidir. Biraz aşağı, biraz dörddə bir gərilmiş vəziyyətidir. Məsələn, mən deyirəm ki, bəs siz bu qədər təqdimat elədiniz, heç biz bilmədik əsərin adının mənası nədir, hardan gəlir, niyə? Yəni, maraqlı olardı. Hə, biraz oradan-buradan danışıldı. Ondan sonra mən dedim ki, yaxşı, biz əsəri dinlədik. Mən bu musiqini dinləyəndə məndə belə bir təəssürat var idi ki, elə bil, atam o birisi otaqda muğam zümzümə eləyir. Yəni, bu mənə çox yaxın musiqidir. Ay. Baxmayaraq ki, bunu italyanlı bəstəkar yazıb. Çox qəribə deyirəm, mən hisslər keçirdirdim. Deyirəm, bu bizə belə, mənim qulağımda elə bil ki, çox doğmalıq hissi yaradırdı bu musiqi. Təbii ki, çünki Raqadan bəhrələnibdir. Elə Raqa idi. O, sadəcə olaraq Raqanı eşidirdi, təxmini nota yazırdı. Sonra da onun bir neçə pulu adamı idi, imkanlı idi. Bir neçə bəstəkara pul verirdi, onun istəklərini nota çevirirdilər. Amma bu heç arada qeyd olmuyor. Bu hissəsi. Bu hissəsi heç arada qeyd olmuyor. Və mən dedim ki, bəs yaxşı, siz nə hisslər keçirdirsiniz? Sinifdə də bir dənə Təbrizli var idi, bir dənə Grek var idi, mən idim, iki dənə İtalyan var idi, iki-üç dənə Avstriyalı var idi, Alman var idi. Multikultural. Hə, belə multikultural dərsdir. Deyirəm ki, bəs yaxşı, məndə deyirəm belə bir təəssüratdır da, təəssürat yarandı, doğmalıq. Sizdə nə hər idi, siz nə hisslər keçirdirsiniz? Belə qaldılar belə ki, belə əsərdir də, belə. Yaxşı musiqidir. Belə görürəm ki, hələ bunlar tutmurlar da. Deyirəm ki, yox da, mənim sualımın mahiyyəti var da. Yəni, siz orada hansısa çetvert səslər eşidirsiniz. Biz axı çetvert səs eşidəndə başqa cür reaksiya veririk. Məsələn, biz hiss eləyirik ki, bu hansısa mayeyə kökləyir səni və sonra mayedən qopardır və sonra haradasa səni gəzişdirir və sən daim mayeni eşitməsən də içində eşidirsən və bu hissiyatdır. Biz onu yaşayırıq, biz onun şuursuz artıq yaşayırıq. Bu o bizim muğamlardan gəlir. Həm də ki, ya bizim üçün musiqi elə istənilən musiqiyə qulaq asa dinləyəndə biz deyirik ki, bu falan muğamdır. Bizim üçün musiqi zaten belədir. Və bu Şevçenin musiqisi tam olaraq belədir. Deyirəm ki, bax sizdə nə təsirat yaradır o çetvertlər, o çərək səslər sizdə nə təsirat yaradır? Biri deyir gərginlik, biri deyir əsəb, biri deyir incəlik. Tam başqa. Hamısı tamamilə elə bil ki yan. Yəni deyirəm və professor da Avstriyalıdır və çox belə sanki üzgün şəkildə qalıb ki nətər oldu belə, niyə belə oldu da? Və dedim ki, bilirsiniz bu niyə belə baş verir? Çünki siz vəz dedim ki, sizcə bu İtalyan musiqisidir yoxsa şərq musiqisidir, yoxsa hint musiqisidir bu musiqi. Çox ağır sual oldu və professor bilirsən nə dedi? Professor böyük sükutdan sonra dedi ki, dostlar, mən üzümü Avropalı vətəndaşlara tutub deyirəm. Bunun hamısı ona görədir ki, biz nə vaxtsa Avropalılar şərqi getdik koloniyalaşdırdıq və biz onların bütün maddi, mənəvi dəyərlərini bu cür başladıq mənimsəməyə. Bax, indi onlar gəlib, indi başa düşürlər bunu. Və mən indi sizi üzümü tutub demək istəyirəm ki, biz bu məsələni dayandırmalıyıq. Və əgər sinifdə bir dənə də oğlan belə maraqlı, belə buddist belə obrazındadır, belə saçın belə hörüb eləyibdir, hiss edirsən ki, bu standart Avropalı deyil də, nəsə görünür ki, bunun valideynlərdən kimsə buddist filandır. Yəni, bu artıq, bunun özü də bir hansısa qarışıqdır da artıq. Sintezdir. Hə, sintezdir də. Və deyir ki, mən sizə onu çatdırmaq istəyirəm ki, əgər siz başqa kültürlərdən nəsə mənimsəyirsinizsə, xahiş edirəm, onu maddi eləməyin. Yalnız onu qeyri-maddi tərəflərini götürə bilirsinizsə, mənimsəyin onlardan. Ancaq bu bizim səhvimizdir ki, biz uzun illər Afrikanın şərqi. Belə bir səs, belə böyük bir şəxsiyyətdir əslində o professor Georg Friedrich Haas. Ona görə onun həmişə dərslərdə çox maraqlı, belə
Ben de çalışırdım hemşe ondan istifade edeyim. Onun ne deyirlər, o sonsuz biliyindən. Çünkü her derste nəsə bir, öyle bir ki bizim için bir yeni bir səhifə açılırdı. Her defa bir əsər gətirirdi, özü də təqdim edirdi, göstərirdi. Sonra da bizə, sanki bizə izah eləmiş kimi olurdu ki, indi siz təqdim edin, formasını qururdu. Ya belə maraqlı bir belə dərs oldu. Hələ biz həmişə öyrəşmişik ki, tərsinə təki biz onlardan nəsə götürəndə görəsən biz İtalyan musiqisini onlar kimi ifa edə bilirik. Amma eyni şey əksi də ola bilər də. Yəni görəsən onlar da hansısa bir Hint musiqisini ya nə bilim İran coğrafiyasında olan musiqini götürəndə onu tam başa düşürlər ki, söhbət nədən gedir orada yoxsa qarşılıqlıdır da yəni. Əslində söhbətimizin əvvəlində elə danışdıq da ki, Urmavini, Marağayını necə ki mənimsəmişdilər. Elə məncə ənənəni onlar hələ də qoruyub saxlayırlar. Davam edirlər. Həmin məzə olur. Yanmadan, tamam. Burada nə maraqlı nəsə göstərə bilərsən bizə ki, sən həm sənətə həsr edib, həm kitabxanada var. Kitabxananın kitabları çoxdan var idi. Mənim arzum idi ki, bir kitabxanam olsun. Burada təsəvvür eləmişdim. Elədim. Oldu. Kitabları doldurdum. Yoxsa orada buradaydılar hamısı. Nə kitabı? Mən ən çox belə həm yaradıcılığımı, həm insan kimi yəni bu elə bir səmimiyyətdir ki, heç adam onu bölüşmək də istəmir. Amma ki yəni Don Quixot da çox təsir edib mənə. Mən nə dərəcədə? Yəni Don Quixot mənim üçün ümumiyyətlə elə bir romandır ki, Yəni mən fikir, adam onu oxuyana sonra fikirləşirsən ki, bundan sonra nə yazıla bilər ki? Yəni orada hər şey var da, poeziya var. Ümumiyyətlə, Don Quixot obrazı özü, axı, maraqlı bir obrazdır da. Təxminən, məsələn, kimdir ki Don Quixot? Don Quixot elə bil, uşaq təmizliyində olan naiv, səmimi bir kim? İsa. İsa Məsihdir də elə bil ki, yəni, düşübdü. Müasir insanlara ki, o düşüb onların arasında ki, onlar özləri öz bir sivilizasiya qurublar. Yəni, belə bir ana xətti var o obrazın ki, məsələn, təxminən, məsələn, idiot, Dostoyevskinin idiotudur, məsələn, o xətt belə gəlir. Hamı tərəfindən istehsal olunur, amma əslində idealist. Hə də onun yanında mümkün deyil də, nəsə bir yalan olmağı da, yəni, o adam onu qəbul eləmir. Əslində, deyək ki, indi Dostoyevski özünə bir belə bir məqsəd qoymuşdu ki, görəsən necə olar da, amma onun məqsədini qoyaq qırağa da. Yəni, bu dərəcədə səmimi olmaq ümumiyyətlə düzgündürmü cəmiyyətdə? Müdafiəsiz olmaq. Müdafiəsiz qalırsan da. Müdafiəsiz qalırsan, o yaxşı sözdür, müdafiəsiz. Bu qədər açıq. Don Quixotdan başqa? Don Quixotdan başqa. Məsələn, belə bir ara çox dərindən də olmasa müəyyən qədər fəlsəfə ilə maraqlanırdım, Yunan fəlsəfəsi ilə. Yəni, Platonu özüm üçün kəşf eləmişdim. Platonu, onun əvvəlcə diyaloqların, ondan sonra teoretik əsərlərin oxudum. Məsələn, dövləti oxuyandan sonra. Yəni, diyaloqları zaten hər şey orada var. Ancaq ki, sən onun teoretik əsərlərini oxuyanda. Onda görürsən ki, əslində bu teoriyasıdır. Sümükləridir, skeletidir. Diyaloqları isə elə bil orada qoyduğu teoriyaların ətidir. Belə maraqlı bir şeydir. Sonra Aristotel deyib. Aristotel, ümumiyyətlə, mənə elə gəlir ki, Aristotelin məhz poetikasını istənilən yaradıcı insan oxumalıdır. Yəni, o qədər mütləq bir şeydir. Nə orada hətta sən? Adam, hə? Nə orada sən cəlb eləyir ki, deyirsən ki, mütləq oxumalıdır? Yəni, bu yaradıcılığın elə bil ki, ümumi mənada bütün sahələr üzrə entiklopediyasıdır da. Yol göstəricisidir. Düşüncə tərzinin qoyulmağıdır. Məsələn, ikinci dərəcədə isə ritorikasıdır.
Sən hətta sənə izah məsələn ilk növbədə nə deyir? Deyir ki, incəsənət bənzətmədir. Həyatın bənzətməsidir. Podrajaniya. Sadəcə olaraq müxtəlif üsulları var. Musiqi ilə, alətlə, alətlər fərqlidir. Məsələn, kamera ilə, sözlə, rəsimlə, palçıqla və s. Amma hamısı ki, həyatın göstəricisidir. Əgər sən, yəni bu sənə artıq görünə qədər əminiyyət verir ki, sən gördüyün işin kökünü təyin eləyəsən. Və sən gördüyün işin kökünü təyin eləyəndə artıq sən gördüyün işdə də əmin olursan, rahat olursan. İstinad nöqtən artıq yaxşı mənbələrdir. Həyatın özüdür. Və bunu da sənə kim deyib? Yəni, 2000 ildən artıqdır ki, bu işdir. Sonra Nəsimidir. Məsələn, Nəsiminin poeziyası mənə həqiqətən bir zərbə kimi, yumruq kimi mənə dəyişib. Elə bir ki, bütün düşüncəmi, həyata baxışımı, musiqimin dilini. Məsələn, yoxdur vəfası dünyanın, aldanma anın alına. Görsən, necə belə axıcı gedir də, yoxdur vəfası dünyanın, aldanma anın alına. Rəngindən oldu münfəil hər kim boyandı ağlına. Belə axıcı gedir və birdən deyir, nəqdi dəğəldir dünyanın, anınla bazar eyləmə. Ne çünki hər kim qəlbi ilə eylərsə. Elə bil ki, orada bir akustik, bir çaxnaşma baş verir də və bu onun istənilən qəzəllərini oxuyursan, görürsən ki, o əməli başlı samitin cingiltili kar samitlərdən və incə qalın saitlərdən necə işləyir. İndi mən bunu, o nə deyirlər, Nəsiminin fəlsəfi tərəfinə çox da yəni, mənlik deyil də. Yəni, müəyyən qədər İslami tərəfdən nə isə anlamaq olur, çünki Quranın tərcüməsi var, onun istinad elədiyi də ki, əsasən Qurandır. Və yaxud da ki, onun istinad elədiyi hansısa şərq əsərləridir, Leyli Məcnundur, Məcnunun obrazıdır. Yəni, Leyli Məcnun əsəri yoxdur, Məcnunun obrazıdır. Yəni, bunları belə anlamaq olur, ancaq belə ərəb-fars mənşəlli sözlər var ki, məsələn, onlar sənə görünür ki, hansısa Qurandan olan bir termindir. Məsəl üçün, görüm necə idi o. Çün məni bəzmi əzəldə eylədi şol yaru məst. Çün məni bəzmi əzəldə eylədi şol yaru məst. Ol səbəbdən görünür bu çeşmimə dəyyaru məst. Məsələn, bu bəzmi əzəl orada termindir artıq. Yəni, bu sən termini gərək biləsən. Yəni, bu şeyləri də araşdırmaq çox vaxt apar. Ona görə, yəni, təbii ki, əgər Nəsimi ilə bağlı nəsə yazmağa çalışıramsa, yəni, mütləq onu teksti mütləq araşdırıram. Yəni, bütün terminologiyasına kimi ki, bu hardandır, nədir? Məsələn, bəzmi əzəl termindir Qurandan bir sözdür ki, ilkin məclis, əzəli məclisdə, bəzm şeydir, məclis deməkdir, əzəldəki əzəli məclisdə olan o məclisdir ki, biz hamımız, hepimiz orada olmuşuz və o məclis sonra və o qəzəl boyu da o məclisdə hamının, insan, daha doğrusu var olanın işıqlardan ibarət olduğunu göstərir və sonra o işığın nətər yer kürəsinə gəlib hissəciklərə bölünməyini, insanlara, cinlərə, küçələrə, qapılara, bazarlara, xərabətə, məscidə, harama, muğana çevrilməyin. Ki, bunların hamısı əslində o işıqdır də. Yəni, hamısını eyniləşdirir. Başqa bir müstəvidir. Mən ilk misasını unutmuşam, amma belə bir şey vardı ki, bir mərhabasındır mənə yar. Öylə məst oldum ki, xayrın mərhabasını duymadım.
Yok, bunu tamamen. Bu şey Kur'an'ın bir hissesinde var ya ki, beğenmen sizin Rabbiniz değilim mi? Hı, deyilir o hissede. Ondan sonra bir de yegane Allah'la bendenin diyaloğudur. Diyaloğudur. Ondan sonra diyalog kesilir. Ve deyir ki, ondan sonra eləmən məhz oldum ki, yar, yani Allah'tan da. Ondan sonra o kadar aşık olmuşam ki, bəşər mənim için artık əhəmiyyətsizdir de, böyle içkili şekilde gəzirəm. Çünkü ondan sonra suskunluq var ve daha danışılmır o bari. Əla. Məsələn, bir yaxı sözdən danışırdıq ki, məsələn, sözün nə qədər təsiri var da. Məsələn, onun bir də məşhur qəzəli var. Məsələn, sənin üçün məsələn, xoş olmaq nədir? Məsələn, deyirik də, xoş gəldin, xoş olsun. Məsələn, xoş da. Bu sözü elə bir haradasa kitabda, lüğətdə qoruyub saxlamaq lazım deyil də. Bu sözü biz işlətməliyik. Yaxşı. Məsələn, deyir ki, gəl bu dəmi xoş görəlim. Məhz bu dəmi də, biz buradayıq, bizdən başqa da adamlar var və bu dəmi elə bil ki, biz yaşayırıq və deyir ki, gəl bu dəmi xoş görəlim. Məsələn, bu dəmi biz belə maksimum dərəcədə xoş görsək nətər olmalıydıq. Gəl onu olaq demək istəyir ki, gəl bu dəmi xoş görəlim. Ol keçən dəmdən deyil. Kim bu dəm qədrini bilməz, eylə bil adəm deyil. Belə. Məsələn, mənim bir əsərim var idi, Halqa. Məsələn, o əsər elə bil ki, mənim üçün bir dönüş nöqtələrindən biri idi ki, məsələn, mən Nəsimini çox oxuyurdum və o özüm üçün bir üsul tapmışdım. Bütün günü yox, o bayaq dedim, o cingiltili, kar samitləri və açıq qalın, incə qalın saitlərinin hansısa bir harmoniyası var onun qəzəllərində və onu düşünülmüş eləyir. Və bu mənə, elə bil ki, bu məndə açıldı, mən onu tapdım özüm üçün. Və sonra mən onu çalışırdım ki, görüm onu nətər mən musiqidə tətbiq eləyə bilərəm. Məsələn, müxtəlif yollara axtarırdım. Özüm üçün, məsələn, kar samit səslər götürürdüm. Özüm üçün cingiltili samit, açıq saitlər, sait nədir, sait A, sait nədir, sait ümumiyyətlə samitdə nə ilə fərqlənir musiqidə? Biz samiti neynirik ki, saiti ona eləyə bilmirik və yaxud samiti neynirik ki, samiti eləyə bilmirik və bu musiqidə necə ola bilər də? Başa düşürsən ki, burada ritm, bölgü, uzanma məsələləri var. Məsələn, saiti biz uzadırıq. Ay, uy, və biz hansısa samitdə dayanırıq da. Samit deməli, hansısa bir vurğu nöqtəsidir musiqidə də. Yəni, hansısa ritmikanın bölgüsüdür. Və biz hansısa... Bu həmişə belə oldu. Sadəcə olaraq bunu elə bil ki, mən özüm üçün başqa bir tərəfini aşkar eləyirəm ki, aha, deməli, mən musiqiyə, deməli, qəzəldən və yaxud mətindən başqa cür də gələ bilirəm. Tək mənasına görə, obrazına görə yox, mətnin özünün elə bil ki, belə deyək, danışıq təbiətindən. Səslənişindən. Hə, səsləniş təbiətindən musiqiyə gələ bilirəm və bu həm də bilirsən belə yəni işlənilməmiş bir şeydir də. Bunun perspektivləri çoxdur. Evet, ona görə məsələn Halqa əsərimdə intuitiv olaraq çalışdım belə bir şey eləyim. O ritmikalar, o Halqadakı, yəni hal sözündən gəlir də. O həm də halqa belə dairə, belə kiçik-kiçik halqalardır bir-birinə keçir. Əsərin də ümumi strukturu belədir ki, belə bir-birlərinə keçə-keçə balaca-balaca halqalardır və halqalar genişlənir və biz bir hala gəlib düşürük. Belə bir, harada bir 15-20 saniyəlik bir haldır belə düşürük. Dəyişilməz qalır, ancaq o elementlər dəyişilməz qalır. Ancaq elementlər dəyişilməz qalmağına baxmayaraq, İnkişaf gedir. Və bu gedir, partlayır belə, harasa belə. Partlayır deməzdim. Harasa belə çıxardır səni. Və bir də eyni elementlərin vasitəsi ilə qalır. Belə minimalizm demək olar. Ancaq ki, yenə deyirəm, buna mən minimalizm yolu ilə gəlməmişəm özüm üçün. Minimalizm mən o dövrə kimi tanıyırım. Və təzdən qayıdırıq artıq o, bundan qabaqki halqalar artıq tamamilə başqa bir forma alır. Və nəinki forma, məna almışdır. Almış formada gəlir. Daha genişlənmiş, daha
ifadəli. Məsələn, o hala qədər ki periodda o halqalar sırf belə deyək göstərici xarakter daşıyırdısa, o haldan sonra sanki o bizə nəsə artıq danışır belə, əlimizdən tutmağa çalışır. Və tabii bəs, məsələn, müasir bəstəkarlardan kim var? Məsələn, iki kanslar adlarını çəkə bilərsən və sən müəyyən qədər təsir olub, məsələn? Yəqin ki, dünya bəstəkarlardan. Aha, dünya bəstəkarlardan. 20-ci əsrdə çox maliyyə nəticəsində inkişaf getdi müasir musiqidə. Ağla gəlməz hadisələr baş verdi müasir musiqidə. Yazılı musiqidə, tək elektron demirəm. Məsələn, biz Azərbaycan müəyyən qədər o bu hadisələrdən kənara qaldıq. Sovetə görə, müharibəyə görə və s. Amma bu internet olandan sonra nəsə bir resurslara çıxışımız oldu. Məsələn, mən hərbi xidmətdən gəlmişdim. Orada onda internet 2009-cu il idi. İnternet hələ çox da yox idi Bakıda. Normal yox idi. Təzə-təzə yaranırdı. Onda bizim əlimizə 3 dənə DVD disk düşmüşdü. Orada çoxlu materiallar var idi. Ona qədər bir neçə bəstəkar adı tanıyırdım. Məsələn, Ligeti tanıyırdım. Çox səhti tanıyırdım. Məsələn, Elmir Mirzəyev bizə dərs keçirdi, bəstəkar. Məsələn, o müasir musiqidən bizə nələrsə anladırdı, nələr, hansı materiallar tapıb gətirirdi. Məsələn, o da bizim gözümüzü çox açırdı. Amma belə də, yəni ilkin tanışdıq idi ki, sonra biz bununla özümüz tanış olanda yəni nəsə də bilmiş olduq ki, Ligetini tanıyırdım. Stokhausen adını, işitmişdim. Bulanıq istinad kimi deyirsən, işitmişəm, indi biraz bəlkə. Yəni, amma çox xeyir oldu da. Yəni, bir var, lap belə təzə gəlib düşürsə, bir də var ki, nəsə işidirsən, qorxmasan. Orada maralı bəstəkarlar ortaya çıxdı, məsələn, Gerard Grise. Məsələn, mən onu tapdım, özüm üçün kəşf elədim ki, belə bir dənə fenomen var. Mütləq onun musiqisindən qulaq asmaq lazımdır. Onun Les Pays Akustik adında bir dənə silsiləsi var. Demək, akustik məkan. Demək, 7 dənə səhv eləmirəmsə əsərdir, bir-birinin arxasınca gedirlər. Əvvəlcə viola alətidir, sonra 7 alətdir, sonra 18 alət, sonra 33 alət, sonra simfonik orkestr. Möhtəşəm bir şeydir. O silsiləni mənim bəxtim gətirib, mənim arzum idi ki, onu bir dəfə canlı qulasın və canlı da bir dəfə dinləmişəm. Düz konsert salonunda sona qədər. Harada dinləmişəm? Venada dinləmişəm, Viyanada dinləmişəm. Filarmoniyasında. Fransadan səhv eləmirəmiz, orkestr gəlmişdi, bilet var idi, mütləq, orada olmaq lazım. Sonra Gerard Grise, o yeni düşüncə, musiqi düşüncəsi gətirdi. Ondan sonra, məsələn, Ligeti-yə. Ligeti o qədər də müasir bəstəkar deyil, yəni artıq klassikadır. Bunlar hamısı əslində klassikadır. Amma bu, onların babalardandır da. Məsələn, Ligeti-nin musiqisinin 13 alət üçün onun konserti var. O əsəri mütləq dinləmək lazımdır, gözəl əsərdir. Məsələn, indiki dövrdə yaşayanlardan məsələn, Şiarini var. Məsələn, tam da yox, amma o maraqlı bir nümunədir ki, məsələn, Şiarini-nin dili çox ələ gəlimlidir. Məsələn, Şiarini-nin məsələn, müasir musiqidə əsas problem nədir müasir musiqinin? Məsələn, dinləmə, dinləyici bilmir ki, buna mən necə dinləyim, bu mənə nəyi vermək istəyir, bunun işlək materialı nədir? Çünki biz musiqi deyəndə, məsələn, melodiya fikirləşirik. Bir dəfə mənə professorum sual verdi ki, məsələn, musiqi gətirmişəm, deyirəm ki, burada bir də melodiya olacaq. Deyir ki, nədir bu? Danışıram əsərimi, deyirəm, belə olacaq, belə olacaq. Deyirəm, burada bir də melodiya olacaq. Deyir, nə? Melodi? Deyirəm, həmin o. Melodi nədir? Mümkün melodiyadır, hə? Başa düşdüm də, nədir o? Belə... Hələ özümə sual verməmişdim ki, o vaxta qədər ki... Tərifi nədir? Melodiya nədir və biz onu niyə istifadə edirik də? Mən özüm də bir neçə adama sual verdim ki, məsələn, melodiya nədir?
Biridir ki səs ardıcılığıdır. Məsələn, mən də deyirəm ki, bu da səs ardıcılığıdır. Məsələn, melodiyadır, bu səs ardıcılığıdır da. Deyil. Hı-hı. Ardıcılığıdır. Amma deyil melodiyadır. Məsələn, ya belə ağzınla oxuyursan belə melodiyadır bu. Yəni. Amma məsələn, oxuyanda ki dararan, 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 dararan. Ha, o saat görürsən ki, bu səndə nəsə verdi də. Bəs onda adam öz-özünə sual verir ki, bəs yaxşı, bu müasir dövrdə onda melodiya yoxdur. Ha, belə maraqlı suallar özüm-özümə məsələn, verməyə başlayırdım tələbə vaxtlarında ki, məsələn, belə olmamalıdır da, bunun nəsə bir məntiqi olmalıdır ki, böyük bəstəkarlar həmişə çox əsərlər yazıblar. Nəsə demək, bunun bir tərifi biliblər ki, çox yazıblar da. Ondan sonra yəni özüm üçün təyin elədim melodiya nədir. Melodiya əslində melodiya elə bil ki bir bax məsələn biz bu kitabı məsələn elə belə harasa sürtüb də səs gətirə bilərik. Amma məsəl üçün hansısa bir məqamda bir küy yaradıb və birdən bu kitabı möhkəmdən məsələn yerə də vura bilərik və bu bizə nəsə vermiş olur. Nə verir? Aqressiya, təəccüb, qorxu, ehtiras, coşku. Hə? Demək, elə melodiya, elə bunun özü melodiyaymış deməli əsərdə. Çünki bizim əsərdə ən yaddaşımızda qalan hadisə bax o idi. Amma əsərdə ümumi melodiya yox idi, deyək ki. Möhür kimi. Möhür. İdeyası, əsas mahiyyəti. Yəni, musiqidə bütün fokus nəyə hesablanıb? Məsələn, Chopin'in musiqisində bütün fokus hesablanıb onun melodiyasına. Başqa bir şey də yoxdur orada. Yəni, belə ikinci bir şey yoxdur. Gözəl qarmoniya, təbii ki, gözəl, amma yəni, yeni olmayan qarmoniya, köhnə qarmoniya. Yəni, təzə deyil. Yeganə orada o aparıcı vahid, belə deyək, melodiyasıdır onun. Onu yığışdırsan, heç nə qalmır da. Təbii ki, o da dahiyanədir. Sən dedin, dinləyəndə nəyə fikir verirdi? Bu hesab elə ki, mənim opera musiqisindən, ümumiyyətlə klasik musiqidən çox az məlumatı olan adamım. Dinləyəndə mən necə dinləməliyim ki, onun ipini tutub belə axıra qədər gedə bilim. Onu mən gərək bir nümunə göstərim ki, bir dənə balaca. O çətin deyil. Onun yolu var. Sən gərək qulaqlarını hansısa dalğaya yükləyəsən, o çətin deyil, onu sadəcə olaraq göstərirsən və insan ona yüklənir və ondan sonra musiqi parçası onun üçün açılır və hətta sən qiymətləndirə bilərsən ki, bu materialı necə də bəsit işlədibdir. Məsələn, Şiarinyonun belə bir əsəri var, Recitativo Ascuro, piano və orkestr üçündür, musiqidir. Məsələn, əvvəldə bir dənə piyanoda material var. Ona elə bəzəkli verir ki, bizə elə gəlir ki, burada məsələn, bir çox şeylər var və biz nəyəsə diqqət eləməliyik, çox vacib və bilmirik nəyə diqqət eləməliyik. Əslində, belə deyil. Bir material piyanodur, digər material orkestrdir. Yəni, bu zatən müasir musiqi və ümumiyyətlə, xüsusilə də müasir musiqi gəliz olduğundan, orada bəstəkar çalışmır ki, daha da gəlizləşdirib insanları qorxutsun da. Yəni, piyanonun materialı var. Belə deyək ki, belə musiqidə belə bir anlayış var, klaster. Yəni səsləri toplum şəkildə götürürsən, ona klaster deyirlər. Toplum şəkildə basırsan, bu heç bir konkret harmoniya vermir. Bu sadəcə olaraq bir toxunuşdur. Ziplənmiş halıdır belə. Hə, səslərin ziplənmiş halıdır, toxunuşdur. Və bunu biz 20-ci əsrdə musiqi materialı kimi də istifadə edə bilirik. Məsələn, onda 20-ci əsrə kimi onu yalnız deyək ki, ildırımın şimşəyin çaxmağı kimi belə təsvir eləyəndə belə eləyə bilərdik bir aksesuar element kimi, amma 20-ci əsrdə biz onu artıq işlək material kimi görə bilirik. Yəni o musiqini dinləsəniz, o yəni, ümumi deyirəm ki, yəni, sən tamaşaçı, dinləyici o musiqini dinləsə, o Ascuro recitativ onu. Məsələn, görəcək ki, əvvəlcə pianoya ifaçı toxunur, sanki üstündə belə gəzişmə edir o alətin.
Və bir müddətdən sonra orkestr müdaxilə eləyir, hansısa öz rəngini qatır, bir də gedir. Sonra yenə piano pianoçu pianoda hansısa elementlərini, əvvəlki elementlərini eləyir və belə deyək, özünü oyuna qatır. Və o elementləri sadəcə olaraq elə bir ki, belə oynayır o elementlərlə, böyüdür, balacalaşdırır. Ləzzət alır öz gedişindən, belə deyək. Amma ilkin ziplənmiş versiyadan kənarda içində seçmiş əsəsən. Heç bir şey yoxdur, hər şey elə oradadır. Məsələn, əsəbləşə də bilir, ancaq həmən materialdır. Yəni, əsəbləşəndə artıq biz şey deməməliyik ki, görürsən nə baş verir. Heç nə, sadəcə olaraq insandır da. Ya bunu bu cür sadə qəbul elədikdən sonra, ondan sonra görəcək ki, aha, indi orkestr növbəti dəfə necə müdaxilə eləyir və bu müdaxilə get-gedə intensivləşir. Çox sadədir. Yəni, biz baxırıq ki, bu kompozisiyanı necə həll eləyir. Yəni, çox adi. Yəni, bunun üçün universitet bitirmək lazım deyil. Və orada sonra da görürsən ki, bir dənə də üçüncü element var idi ki, o həmişə orada mövcud idi, ancaq biz onu eşitmirdik. O sonunda gəlir. Orada bir dənə də zərb aləti var ki, o həmişə aşağıdan vurur və o bizə ümumi elə bil ki, bir daha nəyinsə də olub, mövcud olub, ancaq bizim ondan bir xəbər qaldığımızı sanki sonda anlayırıq ki, bu da buradaymış. Və bir də görürük ki, bütün o diyaloq ki var idi orkestrlə piyanonun arasında, sanki o diyaloqları, o altda olan o zərb aləti özü-özlündə birləşdirir və hamısı ona sanki tabi olmuş kimi. Yəni, mən bu əsəri danışdım, belə, yaradıcı insanın həyatında belə bir nöqtələr olmalıdı ki, və yaxud bir nöqtə olmalıdı ki, o onun üçün bir, belə deyək, mən bədii mənbədən danışıram, ondan əlavə də sənin ev şəxsi baxışın olmalıdır da ki, sən bu sən öz mənbəndir ki, ən çətin məqamda sən ona yüklənə bilirsən də. Məsələn, o öz taleyindən danışırdı ki, onun valideynləri milliyyətçi olublar, nazist olublar və o onun həyatında belə bir ağır məqamlar yaşadıbdı ki, onun ona böyük bir kompleksi var və o yandırır onu belə. Aşıq dilində desək, o onu yandırır. Və o yanğıdan o əsərlərini, belə deyək, hansısa mənada ilhamını götürürdü. Füzuli rayonunda getmişdik nənəmlə babamın kəndinə, Pirəhmətli kəndi. 92-ci il belə olardı. 91-92-ci il. Mən də onda orta məktəbə birinci sinifə deyəsən, hələ gedirdim, yoxsa getmirdim. Məsələn, biz getdik Böyürkən yığmağa. Orada böyük bir bağ var, Rəfədinli bağı deyirlər. Bir neçə kənddən keçir və orada çox yaxşı meyvələr var. Xüsusilə də Böyürkən oranın məşhuruydu. Çox maraqlı belə bir səyahət idi. Mən idim, anam idi, böyük qardaşım idi, əmim oğlu idi, bibim idi. Məsələn, biz getdik, bağa girdik, biraz yığırdıq vedrələrdən, müharibə təzə başlayıbdı. Bir müddətdən sonra iki nəfər qıraqdan çıxdı, belə dedilər ki, siz böyürkən yığırsınız, burada böyürkən yığmayın bağda, çıxın bayırda yığın. Qıraqdan da çay keçir, qozlu çay. Və burada Hadrut şəhərindən haradasa 5-7 kilometr məsafə var. O Hadrut da hündürlükdədir. Xüsusilə də ermənilərin oturduğu o nöqtə hündür yerdir. Bizim kəndi rahat görürdülər. Nəsə, biz ehtiyat edirdik bayra çıxmağa, bağdan kənara çıxmağa. Düz hələ 92-ci il idi, hələ pis, təzə, o 92-ci il təzə girmişdi, hələ hadisələr çox baş verməmişdi. Yoxsa 92 idi. Amma Xocalı hadisəsi artıq baş vermişdi. Deməli, üstündən bir müddət keçdi, bunlar istiqamətlərin Hadrut tərəfə götürdülər. Üstündən bir müddət keçmişdi, biz təbii ki, yenə girdik bağın içində başladıq. Bir gördüm, belə atdılar. Belə. Biz atmağın o qradın səsinə artıq bələd idik, çünki artıq bilirdik, eşidirdik, uzaqda atırdılar. Bu, yaxından belə gəldi.
Yani dəhşətli bir şeydi. Böyle başımızın üstündən belə keçdi. 20 metrliyimizə belə düşdü. Şiddətli bir dənə partlayış oldu. Gözümüz belə qara, yana-yana keçdi belə. Ağacların üstü yandı da belə. Və otlar başladı belə. Belə özləri-özlərinə xışıltamağa belə. Üstündən bir 3 dəqiqə keçmişdi. Belə hamımız belə qalmışıq ki, bu nədir belə? Yəni, üstündən bir az keçmişdi ki, bir dənə də atdılar. Elə eynən belə, özü də çox belə ürək, belə bulandırıcı, ətürpəşdirici səsi var belə. Necə qışqıra-qışqıra gəlirdi. Həqiqətən, o vahimə adamı götürürdü. Bir dənə də, düz bizdən haradasa 15-20 metr, bir dənə partlayış partladı ki. Sən demə qəlpələrdir də, o belə otların arası ilə gedir. Mən başa düşdüm ki, mənim onda 6 yaşım vardı. Mən başa düşdüm ki, bu normal deyil də, bu ölümdür. Bilmirdim ölüm nədir, amma yəni başa düşdüm ki, ölə bilir də adam. Deyirəm də, onda Xocalı hadisəsi baş vermişdi. Və biz yaşadığımız qəsəbəyə yaralıları ora gətirmişdilər. Horadizə gətirirdilər orada yaralıları. Vertolyotla gətirdilər, deyirdilər ki, burada Xocalının yaralılarıdır, yəmiyyətlərdir gətirdilər. Dəhşət idi. Nəsə, üstündən bir az keçdi, mən gözümü saxlayamadım, başladım ağlamağa, gözümdən yaş gəlir. Böyük qardaşım, o da balaca idi, onu 4-də oxuyurdu. O başladı belə marşilərli oxumağa. Ki, mən belə ağlamayım da, belə gülə-gülə, qorxma, biz müharibəyə gedirik, davay, davay. Böyük, çox belə dramatik bir səhnədir. Anam orada, əmim oğlu balaca, o məndən də balacadır. O da məni görür, istəyir, ağlasın. Böyük qardaşım güldürür onu, marşirəli oxuyur. Belə... Nəsə, biz bağdan belə çıxdıq. Yəni, başqa yol yox idi. Biz bağdan çıxan kimi, bir az gedib döngəyə dönən kimi, düz bir dənə də döngəyə düşdü. Sonra bağı belə keçdik, kəndə tərəf dönəndə bir dənə də kəndə döngəsinə düşdü. Sonra zibilliyi var idi, zibilliyin yanı. Elə bir ki, böyük konkret bizi götürüb tuşlamışlar. O professor o sözü deyəndə mən də fikirləşdim ki, hə, bax, bu məsələ həmişə mənim içimdə elə bir ki, nəsə belə o belə bir söz var, təsirlik. Məsələn, görünür ki, o elə bir o hadisənin elə bir şiddəti var imiş ki, görünür o mənə hansısa cür yaradıcılığa da təsir edir, o şiddət, o təlaş. O təlaş, hə, o təlaş. O qanuna uyğunsuzluq. Bax, bu belə... Hansısa... Yəni, orada nə sərhət var da? Yəni, bir dənə ailəni tuşlayırsan, vurursan. Tar, biz bayaq danışdıq, bəstəkarlıqdan belə ümumi formada sən yaranmağından belə ekskurs elədin o mövzunu. Amma mən maraqlıdır, məsələn, Azərbaycanda bəstəkarlıq və qərbdə bəstəkarlıq. Bu necədir? Yəni, sən burada böyük uçurum görürsən, tam başqa yanaşmadan nə düşünürsən? Azərbaycanda bəstəkarlıq. Biraz belə gəlis sualdır, mürəkkəb sualdır. Yəni, bizim məşğul olduğumuz sənət növü, bu yazılı sənət növüdür və bu Azərbaycanda ümumiyyətlə yenidir. Yəni, bu Üzeyir bəydən gəlir bizdə. Üzeyir bəyə qədər bizdə yazılı musiqi yox idi. Nəinki bizdə, şərqdə yox idi, deyək ki də. Çünki biz bəyək danışdıq ki, şərqdə əslində musiqi hansı 12-ci, 14-cü əsrə qədər hansı müstəviyyə qalxmışdı. Düzdə, ətraflı danışmadıq, amma məsələn, ona bir xitab verim, gətirim ki, 12-ci əsr Mərakeş Sultanının kitabxanasında 400 min dənə kitab var. Və bu kitabların arasında hətta yemək resepti kitabı da var idi. Yəni, bu onun göstəricisidir ki, insanlar nə qədər bu yazı məsələsində, elm məsələsində nə qədər lüksa gəlib artıq çatmışdılar. Ki, hətta
yemek reseptin kitabını bırakırlar. 12. əsr. Belə bir mühitdə, yəni əminliklə demək olar ki, musiqi ilə bağlı da dəyərli traktatlar, elmi işlər yazılmışdı. Bizim hələ ərəb musiqiçilərindən xəbərimiz yoxdur. Biz ancaq tanıyırıq yaxın ətrafımızda İran, Turan ərazisində yaşayan orta əsr musiqiçi alimlərimizi. Ərəblərdən heç o qədər də xəbərimiz yoxdur. Bir iki ad bilirik, o da ensiklopediyada. Böyük, onlar da çox böyük işlər görüb ki, elə həmin dövrdə 12-ci əsrdə Avropada kitabxana, ən böyük kitabxana neçə kitab olsa yaxşıydı? 2000 dənə. Yəni 400 min dənə kitab, 2000 dənə kitab. Yəni bunlar müqayisə olunmaz bir şeydir. Yəni deyək ki, Bologna Universitetinin kitabxanası, bilmirəm o vaxt Bologna Universitetisi var idi yoxsa yox. Yəni bu qədər fərqimiz var. İndi təbii ki, bizim not yazısından danışırıq. Azərbaycanda not yazısı 20-ci əsrdə başlayır. Bizim də sənətimiz burada yenidir, bəstəkarlıq. Yəni Avropalılar rahat 500 il deyə bilir ki, biz 500 ildir artıq 500 illik musiqi yazı sənətimiz çıxarda bilirik. Orijinaldır, necə var, yazılıb elə də ifa eləmək olur. Düzdür. O qədər də tam dəqiqliyi ilə detallı yox, amma Sovet dövründə Azərbaycanda musiqi sənəti, professional musiqi sənəti, yəni kifayət qədər bir üzə çıxarılmalı bir dərəcəyə gəlib çatmışdı ki, məsələn, SNG dövlətləri arasında Azərbaycan bəstəkarlıq məktəbi həqiqətən yaxşı seçilib sayılan idi. Məsələn, Gürcüstan və başqa ölkələrə ifaçı ilə bağlı gedirdilərsə, Azərbaycana məhz bəstəkarlıqla bağlı gəlirdilər oxumağa. Məsələn, Şahinski Bakıda oxuyub, Qara Məlimdə oxuyub. Kajlayev, Murad Kajlayev Bakıda gəlib oxuyub. Çox adamları Bakıda gəlib oxuyub. Burada bəstəkarlıq məktəbi Moskvadan sonra, yəni Leningradı demirəm, amma görünür ki, nəsə bizdə musiqiçilik var da, o nəsə təbiətimizdə var da. Çünki musiqi yazmaq ifaçılıq deyil. Musiqi yazmaq daha çox zehni işdir. Yəni, musiqi yazmaq üçün mütləq deyilsən bütün günüvü alət arxasında keçirdəsin. Düzdür, bəstəkarlıqla məşğul olanda gərək alətdən istifadə eləyirsən. Ancaq tam da alətdən istifadə eləmək də düzgün deyil. Çünki o səni hansısa mənada çərçivələrə salır. Bu mənada Azərbaycan bəstəkarları sovet vaxtı dağlana kimi, yəni SNG dövlətləri arasında yaxşıydı. Ancaq dünya ilə müqayisə eləyə bilməzdik. Ona görə ki, dünyada elə proseslər gedirdi ki, bəstəkarlıqla bağlı. Yəni, elektron musiqi ortaya çıxmışdı və elektron musiqinin sərhədsizliyi insanlarda musiqidən kənar başqa disiplinar, interdisiplinar musiqi, incəsənət növlərinin yaranmağına təsir elədi. Yəni, proseslər ciddi gedirdi qərbdə və oturub düşünülmüş şəkildə gedirdi. Yəni, öz-özlüyündə getmirdi. Yəni, belə sovet qərb aparmaq istəmirəm, ancaq mövzu elədir ki, yəni, bəstəkarlıqdan incəsənətimizdən danışırsa, böyük bir hissəmiz sovetə fokuslanıbdır və onu da inkar eləməyimiz düzgün deyil. Çünki çoxlu xeyirləri də olubdur. Yəni, tarixdə necə imtina eləyəsən? Yəni, elektron musiqi deyirəm, amma məsələn 30-cu illərdə Sovetlər Birliyində aparılan elektron musiqi təcrübələri qərbdə hələ aparılmırdı. Ümumiyyətlə, heç düşünülmürdü də bu məsələn, barədə. Məsələn, belə maraqlı bir də hekayə kimi deyim. Məsələn, biz elektron musiqi dərsində idik. Qratsda mən oxuyanda. Çünki Bakıda elektron musiqi dərsi yoxdur. Yox. Deməli, Artyomov adında bir bəstəkar var. Deməli, bu eksperiment keçirdik. Sirenalar simfoniyası. Yəni, şəhərdə müxtəlif vaxtlarda dəqiq qurulmuş nizamla partitura deməyək də, çünki partitura biraz başqadır. Yəni, orada qeyd olunub ki,
filan vaxtı maşınlar keçəcək, filan vaxtı hərbi orkestr keçəcək, filan vaxtı gəmilər signal verməyə başlayacaqlar. Sonra qadın xoru oxuyacaq filan küçədə, digər küçədə hərbi marş keçəcək. Belə düşünülmüş bir əsərdir, konseptual əsərdir və burada əsas önəmli vahid odur ki, bu mexaniki musiqidir. Yəni burada biz konsert salonunda deyilik və bütün proseslər mexaniki olaraq baş verir. Bunu bizə Qrasda bir kiçik industrial Sovet şəhərində baş tutmağı kimi danışılırdı. Mən də bu əsəri təbii ki tanıyıram. Bu əsər Bakıda olubdu 22-ci ildə. Artyomovun Bakıda elibdi. Çünki nəyə görə burada elib? Çünki burada ən çox industrial bir şəhərimiz var idi. Amma kiçik deyildi, məsələ orasıdır. Maşınlar, neft buruqları, gəmi, dəniz, bütün hər bir şərait var idi ki, o əsəri burada rahatlıqla ifa eləsinlər. Həm də ki, görünür ki, insanlarımızın da intellekti ona imkan verirmiş. Mən də müəllimə dedim ki, bəs belə bu şəhər bizim paytaxtımızdır. Və çox da belə söz nəsil mənasında qürur verici idi ki, belə bizim şəhərimiz düşübdür tarixə, belə hansısa məlada elektron musiqi tarixinə. İkincisi də ki, elektron musiqinin ən, belə deyək, quruları sayılır, o bir alət var. Onu yaradan adı termindir. O Sovetdə yaşayırdı. Ha. 30-cu illərdə, məsələn, Sovetdə səs və vizual səs və vizuallıqla bağlı aparılan eksperimentlər ki, məsələn, biz səsi görürük və gedir formalar dəyişir, nədənsə nəyəsə çevrilir, rənglər qatılır, eləyir. Buna Avropada, yenə deyirəm, müqayisə eləmək istəmirəm, amma 50-lərdə, 40-lardan sonra gəlib çıxdılar ki, belə səsi vizuallaşdırmaq eləmək olur. Terminin adı gələndə o kişinin, məsələn, elektron musiqi, həqiqətən elektron musiqi bilən adamlar, yəni belə ayaq üstə dururlar. Yəni bir şişirdirəm, amma ki, yəni məsələn, onun videolarına baxırdılar, deyirdilər ki, görəsən nə danışır, o da rus dilində danışırdı. Yəni ondan sonra məsələn Fransada, Almaniyada başladı elektron musiqi 40-cı illərdən sonra, 2-ci dünya müharibəsi bitəndən sonra ona yaxşı şey eləməyə dəstəklənməyə. Qırılma bizdə çox olub da. Məsələn, Sovet dövrü bəlkə də o dövr tamamilə davam eləsəydi, ümumi demək olardı ki, bu bir xəttdir, davam edir. Amma sonradan müstəqillik dövrü və s. Yəni ona görə nə Azərbaycanlı, nə qeyri-Azərbaycanlı burada ayırd etmək biraz çətinləşir. Qırılmalar bizdə həqiqətən, özü xüsusilə də müharibə varsa, yaxşı cəmiyyətin yaxşı xeyirli, savadlı insanları qaçır. Yəni, bu da böyük itkilər olur. Amma bəstəkarlıqla bağlı biz belə sözümüzü əslində bitirmədik. Sovet dövründə bəstəkarlığın yaxşı olmağından danışırdım ki, müəyyən qədər üstünlüklər var idi, yaxşı əsərlər yazılıbdı. Əslində, dünyaya çıxara biləcəyimiz hazırda və çıxartmağa çalışdığımız əsərlər də Sovet dövründə yazılıbdı. İldırımlı yollarladı, Məhəbbət əfsanəsidir, sevildi və s. ilaxır. Çoxdur, əsərlər çoxdur. Sadəcə olaraq, burada belə bir vacib, önəmli bir məsələ var ki, bu əsərlərdə, yəni, o bayaq danışırdıq ki, məsələn, qərbdə düşünülmüş siyasət aparılırdı, mədəni siyasət aparılırdı. Məsələn, o mədəni siyasətlər həqiqətən qərblilərin belə deyək, sərhədlərini elə vurdu, açdı ki, və onlara o icazə elə verildi ki, müxtəlif yollarla, məsələn, deyək ki, məsələn, 60-cı, 70-ci illərdə LSD-nin rahat qəbulu ilə və s. ilaxır. Məsələn, bunlar çox ciddi təsir eləyir də cəmiyyətə, incəsənətə və incəsənətə ciddi yatırımlar olunurdu və tam azad idi. Sözün əsəl mənasında tam azad idi. Sovetdə bu cür azadlıq yox idi. Bu da təbii ki, özünü göstərirdi. Daha akademik idi. Daha cəmiyyətə yönəlmişdi, daha, məsələn,
məsələn deyək ki ideoloqlar düşünürdü ki, məsələn sahədə, tarlada insanlar gedir, işləyir, əziyyət çəkirlər. Yəni bunların ruhi tərəfləri də dolmalıdır da. Yəni bunlar belə bir yəni ağır işdən sonra bunlar nətərsə istirahət eləməlidir. Ona görə yəni onlar üçün müvafiq musiqi nömrələri yazılmalı idi. Yəni onlara simfoniya dinlətmək də çətin olardı, amma yəni sən Sovet dövründəki təcrübəni müsbət tərəfdən qiymətləndirirsən. Yəni təbii ki də orada səncə mənfidir o. İndi müəyyən bir ümumi qənaət odur ki, bu məhdudiyyətlər və s. bu yaradıcı proses üçün həmişə şeydir, yəni maniyyədir, belə bir şey, fikir var, ümumi fikir olaraq. Amma mən düşünürəm, amma məsələn Sovet dövründə təbii ki, belə nümunələr var ki, hansısa müasir yönümlü bəstəkarlara, hansısa təziqlər olurdu. Ancaq mən sənə inandırıram ki, Sovet dağılandan sonra o bəstəkarlar hamısı hər yerdə maraqsız olurlar. Onlar elə bilirdilər ki, onlara qərb əllərinin belə avuşun açıb qəbul eləyəcək. Bəli, bir ikisini qəbul elədi. Ancaq Sovet dağılandan sonra onlar orada çox maraqsızlaşdılar. Yəni onları qərb özü maraqsızlaşdırdı ki, siz heç nəyə lazım deyilsiniz. Kimlər məsələn, nə var? Məsələn, belə bir bəstəkar var idi, Şnitke. Məsələn, Sovetdə həqiqətən o çətinliklər çəkirdi. Məsələn, bildiyimizə görə, eşitdiyimizə görə. Ancaq ondan sonra Sovet dağılandan sonra, səhv eləmirəmsə, Almaniyada yaşayırdı. Yəni, tənhalıqdan şikayət edirdi. Maraqlıdır. Bizə məhdudiyyət kimi görünən bir şey, tutaq ki, bir çox adamın fikirləri, məsələn, həbsxanada dəyişir. Düzdür, biz düşünürük ki, bu təbii ki, əzazi bir situasiyadır, çox belə çətinliklər çəkir insan. Amma məhdudiyyətdə insan tamamilə sonsuzluqdan fərqli olaraq daha yaradıcı ola bilir. Böyle paradokslu, amma qəribədir. Yəni, baxır hansı məhdudiyyətlər? Məsələn, məişət məhdudiyyətləridirsə, düşünmürəm ki, əgər sənin məişətin ağırdır, çətinliklərlə keçirsə, yaradıcılığa ümumiyyətlə vaxt qalmır. Yəni, o baxır hansı məhdudiyyətlərdir. Bəlkə də hansısa daxili istirablardır, hansısa bəlkə psixoloji gərginliklərdir ki, o səni yönləndirir hansısa yaradıcı açılışlar eləməyə. Amma ki, əgər sənin, belə deyək, yaşamın üçün çətinliklər varsa, maddi və s. Yəni, yaradıcılıq çətin olur. Sən düşünmürsən ki, məsələn, musiqi, yəni belə düşünürmürsən ki, musiqi lüks bir şeydir, yəni musiqi yazmaq özü lüks bir şeydir, yoxsa yox? Yəni, bəlkə də belə sayılır, ancaq musiqinin özünün yazı prosesini sən görsən necədir, heç vaxt deməzsən ki, bu lüks bir şeydir. Deyil, lüks deyil. Deyil, qətiyyən lüks deyil. Yəni, prosesin özü çox ağrılı prosesdir, çox gərgin prosesdir, yəni belə rahatlıqla baş vermir. Yəni, ondan da əlavə, hansısa məişət problemlərinin olmağı təbii ki, bizə tarixdə, yəni, məsələn, Haydn'ın yaradıcılığına baxanda, oxuyanda onun yaradıcılığını, məsələn, adam həqiqətən dəhşətə gəlir ki, hansı çətinliklərdə yaşayıbdır. Amma onunla da bərabər həm də orkestr var idi. Düzdür, o qədər də yaxşı orkestr deyil idi, amma nəsə var idi. Dostları var idi ki, musiqiçi idilər. Yəni, o cür situasiyada o, yəni, qıvrılıb nəsə eləyə bilirdi. Sonra da bir müddətdən sonra ümumiyyətlə Haydn'ı hörmətli bir bəstəkar idi, Londona dəvət eləyirdilər və s. Yəni, o ağır həyatdan sonra yaxşı sonluqla tamamlandı. Səncə, məsələn, tutaq ki, Azərbaycanda yaradıcı tərəfini götürəyin, məişət tərəfi aidin oldu. Yaradıcı olaraq bəstəkarın qabandı deyənin bir üç, məsələn, problem deyə bilərsən, nə mani olur ona? Çünki bilsən necədir, məsələn, siyasi olaraq siyasətin özü nəinki musiqinə, istənilən incəsənət sahəsi ilə necəsə əlaqəlidir. Yəni, dövlətdə yaşayırıqsa, siyasət onunla əlaqəlidir. Mənim ağlıma misal gəlir, tutaq ki, 2-ci Ludwig'in çağırır Wagner'i öz sarayına və orada ona deyir ki, hətta yeri gələndə dövlətin xəzinəsindən pul xərcləyir. Amma deyir ki, sən dahi bir bəstəyə alacaqsan və mən də orada iştirakçı olmağım tarixdə, məni vacib edəcək bu məsələdə. Ta ki, Azərbaycanda da siyasət müəyyən qədər musiqinə əlaqəlidir də, nə də köməkdir, nə də mani olur bu maraqlıdır mənə məsələn.
Belə sözün açıq siyasətdən biraz kənara adamam. Biraz yox, ümumiyyətlə kənara adamam. Öz siyasi baxışlarım var. Amma bu sual belə çox konkret deyəsən sualdır ki, məsələn, 3 dənə nədirsə... Ha, yəni 3 olmaya bilər, şərt olaraq 3 dedim. Ki, mane olur. Məncə, Azərbaycanda bəstəkar olmaq üçün insana heç nə mane olmur. Yəni, uzaqbaşı belə adi məişət məsələləri mane ola bilər. Biraz, məsələn, sakitlik olsun və s. ilahı. Amma belə, məsələn, siyasi olaraq ki, sənə kimsə təzik eləyir, yəni belə bir şey həqiqətən yoxdur. Məsələn, biz danışdığımız Sovet dövründəki kimi. Amma belə mən özüm düşünürəm ki, Azərbaycanda yaxşı bəstəkar yetişdirmək üçün bizim təhsilimiz çox aşağıdır artıq. Yəni, hətta mən oxuyanda burada düşünürdük ki, buranın təhsili aşağıdır, ancaq o qədər də belə deyilmiş. Amma indi get-gedə görürsən ki, həqiqətən, axı bəstəkarlıq tək bəstəkarlıq dərsi deyil, onun başqa fənləri var, onun fundamental fənləri var. Bəstəkarı bəstəkar, belə köbut desək, bəstəkarı bəstəkar eləyən onun istedadı, onun musiqi düşüncəsi deyil. Bəstəkar tələbə vaxtı bəstəkar olur ki, o, demək, disiplinar elmləri öyrənir, oxuyur, bura aiddir harmoniya, kontrapunkt və s. ki, oturur saatlarla səsi punkt, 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 nöqtə, nöqtə düzür və saatlar keçir ki, bu çox cansıxıcı bir proseslərdir. Çünki müxtəlif istiqamətlərdə sən o. Bu təxminən bənzəyir elə orta əsr rahiblərin yazı prinsiplərinə ki, saatlarla otururdular və nəyisə yazırdılar. Ondan sonra bir müddətdən sonra artıq konsentrasiya da gəlir, səbir də gəlir, təbii ki, səbir gəlir. Bunun hamısı təbii ki, belə canlı prosesdir də. Və nə qədər ki, bəstəkar tələbə vaxtı bu disiplinar elmlərdən uzaq düşür, o yaşlandıqca masa arxasında əyləşməyə çətinlik çəkəcək. Yəni, bu real bir şeydir. Ona görə bu problemdir ki, bizdə fundamental musiqi elmləri artıq yaxşı keçirilmir. Bura musiqinin bütün sahələri aiddir. Məsələn, o demək deyil ki, yalnız bəstəkarlar. Xeyr, bizim piyanistlərimiz də, violin ifaçılarımız da, klarnet, fleyta, bunların hamısı fundamental elmləri. Yəni ki, harmoniyanı və kontrapunkt, bu iki çox önəmlidir də. Və bunların tarixi inkişafını, bunları çox dərindən bilməlidirlər. Çünki bunlar hamısı bir-birindən çox bağlıdır. Sən bir əsəri öyrənində, məsələn, piyanist əsəri öyrənir. Məsələn, sən əgər əsərin, notların bir-biri ilə qarşılığından əmələ gələn ki, o harmoniya funksiyalar ki var, biz ona tonika, subdominanta, dominanta, ikili paralel tonallıqlar və s. belə-belə şeylər deyirik və bu bir dildir. Və bu dilin içində də bəstəkar hansısa bir fikir qoyub və bu fikir gedir və sən görürsən ki, aha, bax, biz əsas tonallıqdan keçmişik digər tonallığa ki, bu tonallıq onun ikinci ikili dominantasıdır. Və ikili dominanta nə deməkdir? Yəni, biz evdə deyilik. Və biz ikili dominantanı deyək ki, subdominantasına keçəndə, subdominanta nədir? Keçicilik deməkdir. Və biz daim hansısa bir subdominant tonallıqda çox qaldıqda, bu hansısa bir keçicilik ifadə edir. Və sən bunu izlədikcə, sən artıq musiqinin energetikasını və mahiyyətini anlayırsan ki, mən bunu, məsələn, hansı emosiyadan çalım? Çünki biz keçiddəyik, biz pasajdayıq. Bu, əks halda piyanist neyinir? Piyanist götürür əsərin sadəcə olaraq şəklini elə bil, çəkir. Hə, elə bil ki, belə təkrarlayır, yamıslayır əsəri. Əsəri, yəni, çox ifaçılar çoxdur, yaxşı da çalırlar. Hə? Amma ki, yəni, barmağın qaçmağı deyil, məsələn. Təhsil birinci, məsələn. Təhsil birincidir, hə. Sonra, məsələn, hansısa bir bürokratik məsələ ola bilər, ya da nə bilim, məsələn, sən gedirsən, operalar oldu, onları müşahidə elədin. Necədir, məsələn, müqayisə eləmək olar nə iləsə və yaxud ümumiyyətlə müqayisə etmədən də səviyyən nə yerdir? Yaxşıdır, kömək eləyirsə mənə. Bax, bilirsən, maraqlı bir məsələdir də. Məsələn, Sovetdən danışdıq, heç o qədər də mahiyyətinə varmadıq. Məsələn, 90-cı ilə kimi Azərbaycanda, 1954-dən 1990-cı ilə qədər Azərbaycanda 50-dən çox opera və balet tamaşaları
yazılıb və qoyulub. 90-cı ildən bu 34 il eləyir. 56-dan demək 90-cı ilə kimi. Demək 90-cı ildən bu günə kimi 32 il təxminən belə. Yəni 7 dənə əsər saya bilərik. 5-7 dənə. Yəni çox fərqlidir də. Yəni bu nəyin sayəsində belədir? Məsələn deyək ki 90-cı illərdə müharibə ilə qarşılaşdıq. Ölkəmizi yaradıcı insanlar tərk elədi. Amma indi biz baxsaq, görəcəyik ki, Cövdət Hacıyev Azərbaycandaydı, heç ara getməmişdi. Arif Məlikov Azərbaycandaydı, heç ara getməmişdi. Xəyyə Mirzəzadə Azərbaycandaydı, Tofiq Quliyev hələ sağ idi. Yəni, bunlar heç birisi heç ara getməmişdi. Əslində, böyük şəxsiyyətlər heç vaxt öz vətənini tərk eləmirlər. Bəs onda niyə yazılmayıbdır bu əsərlər? Niyə yazılmayıb? Görünür ki, teatrın özünün marağında olmayıbdır. Çox güman ki, yəni başqa variantımız qalmır. Çünki yaradıcı insanlar burada, yaxşı deyə bilərik ki, Sovet sistemi dağıldı. Yaxşı, Sovet sistemi dağıldı, deyək ki, Sovet sistemi bizi qoymurdu, biz inkişaf eləyək. Amma nətər oldu, Sovetdə bizdə 50 dənə əsər yazıldı. Sovet dağılandan sonra, müstəqil olandan sonra 7 dənə. 30 ilə. Demək ki, sistem məsələsi deyil. Yəni, sifarişlərə gəlmirdi də belə deyək, yəni, maraqlanmırdılar, istəmirdilər. İstəmirdilər də. Yetişdirmək lazım idi də. Bu 30 il ərzində bəstəkar yetişdirmək lazım idi, əsərlər yetişdirmək lazım idi ki, onlar indiki bizim situasiyamızda, indiki siyasi durumumuzu, məsələn, müharibədən təzə çıxmışıq və hansısa qarşımızda perspektivlər var, hansısa şərtlər var və ətrafımız dəyişir, gücümüz çoxalır. Təbii ki, müəyyən iqtisadi məsələlərə görə yaxşı pullar da gələcək və bundan da incəsənətə də pay düşəcəkdir. Özdəki Azərbaycanda musiqi sahəsində o qədər boşluqlar var ki. Yəni, biz buna hazır olmalıydıq ki, biz indi bu şeyləri dolduraq. Bir müddətdən sonra o pullar gələndən sonra xərclənməli olacaq. Çox güman ki, xaricdən kimisə gətirəcəklər, nə bilim, neynəyəcəklər. Məsələn, deyək ki, Şuşanı, Şuşa haqqında deyək ki, təlimat kitabçası yazılır memarlığı haqqında. Və Azərbaycanda kifayət qədər mütəxəssis var ki, o təlimat kitabçasını yazsın. Amma məsələn, İtaliyana sifariş verirlər. Bilirsən niyə verirlər? Ona görə ki, İtaliyana sifariş verən adam ki, onu verir, o adam özü, məsələn, o memardır da, deyək ki. O özü memarlıqdan yaxşı başa çıxmır deyə. O gedir İtaliyandan mütəxəssis gətirir. Çünki o bilsə, o başa düşər ki, ətrafda da onun kimi mütəxəssislər var. Mə, belədir. Yəni ki, bizim gələcək təxminən yolumuz belədir. Bir də belə gedirsən hansısa musiqi konsert zalından, məsələn, qulaq asırsan, sanki belə qopuqluq var. Məndə belə təəssürat yaranır musiqidən anlayışı o qədər olmayan adam kimi. Qopuqluq var ki, ictimaiyyət öz axarı ilə, öz dinamikası ilə davam eləyir. Musiqi tam elə bir ki, heç... Yəni, bura bir refleksiya, sən səhvimizə bizim keçmiş söhbətlərin birində demişdin ki, refleksiya yoxdur yəni, ümumiyyətlə. Cəmiyyətdən, ümumiyyətlə konsert salonları nəzərdə tutursan, yoxsa teatrlarda deyirsən? İkisini də. Mən də, çox maraqlı mövzudur. Mən də belə fikirləşirəm ki, məsələn, tək opera balet teatrı yoxdur, məsələn, digər teatrlarımız da var. Ancaq mən öz sahəmdən danışa bilərəm ki, məsələn, musiqi sahəsində opera teatrımız var da. Məsələn, kifayət qədər orada yaxşı musiqiçilər də yetişibdilər. Çünki oranın yaxşı dirijorları var. Yəni, bu opera belə bir şeydir ki, bu bir şəhərdir. Bu, böyük bir industriyadır. Və, belə deyək, musiqi cəmiyyətinin bir bəbəyidir. Çünki hamı həmişə operaya getmək istəyir, baletə getmək istəyir. Rəqqaslar, musiqiçilər orada işə düzəlmək istəyirlər. Oradan bir sifariş almaq istəyirlər də. Ona görə orada hər nə baş verirsə, hamı bilir. Çünki hamının qulağı və gözü oradadır. İndi maraqlıdır ki, məsələn, cəmiyyətdə bu qədər hadisələr baş verir. Yəni, bu teatr özü bir institut olaraq
Çünkü bura institutdur da. Oradakı o idarəçilər, onlar nəyisə araşdırırlar, nəyisə təqdim edirlər. Orada rejissorlar var. Bu institut mənə çox maraqlıdır. Özü bir institut olaraq, məsələn, məsələn illik planını quranda və yaxud vəsairə ilaxır. Bu nəyə refleks, nəyə rəğmən o öz planlarını qurur? Yoxsa ki, məsələn, zaten bu opera sənəti artıq get-gedə belə köhnə fayton kimidir də, sönür. Ona görə bunu nətərsə diriltmək lazımdır da. Yəni adamda belə təəssürat yaranır ki, məsələn onlar bir repertuar seçəndə sadəcə indiyənə kimi yazılmış opera, balet əsərlərini sadalayırlar, hansı ağıllarına gəlir onu da qoyurlar. Yəni o qoyulan əsərlərin heç birisi elə bil ki, bizim cəmiyyətə heç bir aidiyyatı yoxdur. Yəni lap deyək ki, yoxdursa, Carmen'in deyək ki, bizim cəmiyyətə aidiyyatı yoxdur. Onda məsələn Natavanın var. Yəni gəlin Natavanı eləyək də onda. Özü Natavan operası yeri gəlmişkən var. Basfat Gözəlovun Natavan operası var. Yəni mən nümunə olaraq deyirəm də ki, yəni cəmiyyətdə bu qədər hadisələr baş verir. Məsələn bu yaxınlarda bir 2 il bundan qabaq bir qız, bir məktəbli qız özündən intihar eləmişdi. Məsələn ona məktəbdə bilmirəm eşitmişdi yoxsa ona nəsə bir söz deyirdilər. Məsələn təzyiq baş verir. Yəni ki, yəni bu cəmiyyətdə baş verən hadisədə buna heç bir incəsənət növü refleks eləmir. Bəlkə ədəbiyyatçılarımız nəsə eləyərlər, bir hekayə yazarlar eləyərlər, ancaq ki orada da yoxdur inandım sənə ki. Yoxdur. Yəni bu nəsə funksiya eləmir də. Bizdə institutlar da belədir də. Məsələn deyək ki, memarlıq universitetində hansısa bir diplom işi yazılanda onu konkret bir əraziyə, bölgəyə ünvanlandırmalıdırlar ki, tələbəni. Yəni, tələbə abstrakt bir yerdə bina qurmasın, heç kimə lazım deyil. Hansısa həllər tapsın, şərt deyil ki, o tələbənin işini aparsınlar, tiksinlər. Sadəcə olaraq, şəhərdə problemli yerlər olur da. O problemləri sadəcə olaraq institutlara göndərməlidirlər. Onlar o işlər də məşğul. Bəlkə kimsə maraqlı bir elə institutun mahiyyəti odur da. Yoxsa incəsənəti biz yetişdiririk, incəsənətlə məşğul olan insanlar yetişdiririk, bəstəkar yetişdiririk, aktor yetişdiririk. Bunlar cəmiyyətlə refleks eləmirsə, onda biz bunu niyə yetişdiririk ki? Yəni, rəqqası biz milli rəqqas yetişdiririk və ondan sonra biz onun funksiyasını cəmiyyətdə təyin eləməmişik. Onda nətər olur bu? Bizdə şeylə bürokratik mənada deyirəm. Yenə də rus musiqi ilə danışanlar hamısı rus dilində danışırlar. Ümumiyyətlə rus dili belə deyəsən hökmran bir şeydir. Yəni istiqamətdir Azərbaycanda. Yəni Azərbaycan dilində belə musiqi ilə bağlı son dəfə efirlərdə belə nə eşitmişəm yadıma gəlmir. Yəni, daha çox belə elə ki sanki o davam edir. Bu heç nə baş vermir dəyişiklik olaraq. Yəni rusun təsiri çox böyükdür də. Elə teatrlarımıza da, konsert salonlarımıza da. Məndə belə bir təəssürat var ki, biraz oxuduğum, araşdırdığım məsələlərdən ki, məsələn, Sovet dövründə həm iki tirəliyə gətirib çıxardırdı, həm də ki, belə bizim milli musiqimizin sanki istismarına gətirib çıxardırdı. Məsələn, misal çəkim ki, hələ də bəstəkar musiqi akademiyasında milli alətlərimizin alətşünaslığı keçirilmir bəstəkarlara. Məsələn, mən bəstəkarlı oxumuşam, mənə milli alətlər alətşünaslığı keçirilmir. Məsələn, mən bilirəm, kitab var məndə, oxumuşam, baxmışam. Amma, yəni, amma digər alətlər keçirilir. Yəni, bu normal deyil. Təbii ki. Yəni, bu normal deyil. Biz bilməliyik onu, bəstəkar onu bilməlidir. Yəni, mənə elə gəlir ki, məsələn, Sovet vaxtı hansısa çox həssas üsullarla, hansısa manipulativ yollarla bəstəkarlarda belə görünür ki, belə bir təəssürat yaradırdılar ki, yəni, rus dilli musiqi gərək ki, biraz avropeyi olsun. Məsələn, Azərbaycan dilində yazan musiqi bəstəkarlar biraz onlar biraz başqadılar. Onları biraz ayıraq, onlar özləri getsinlər, öz işləri ilə məşğul olsunlar. Biz isə belə başqa musiqi yazırıq. Biz daha yüksək musiqi yazırıq və biz rus dilində danışırıq. Yəni belə bir təəssürat vardır.
Yani maraqlı, məsələn, Almanya'da onu necə bölə bilərlər? Məsələn, biz, məsələn, Almanlara kimsə deyir ki, siz ingilis musiqisi yazın, ingilis dilində danışın. Məsələn, mən Avstriyada bir dəfə də görməmişəm ki, məsələn, Avstriyalılar bir yerə yığışanda məsələn, ingiliscə danışsınlar. Yani, belə şey mümkün deyil. Orkestrdə və yaxud... Deyə, bu yani, bu şərt deyil. Amma ki, yəni... Yəni, biz musiqini oradan götürmüşük, kültür oradan gəlib, deyək ki, qərbdən, Rusun vasitəsi ilə. Amma, yəni, ümumiyyətlə, mən... Bu çox ciddi bir məsələdir ki, məsələn, uşaq öz ana dilində böyüyür. Ona görə ki, biz ana dilində danışanda, biz öz ana dilimizdə düşünməyə də başlayırıq. Uşaqlıqdan körpəni başqa dildə öyrətmək, bu siyasi bir səhvdir. Bu tərbiyənin elə bil siyasi bir səhvidir. Ki uşaq öz dilinə sonra sanki bir yad insan kimi baxır. Sonra ona yəni öz dilinə qarşı təzyiq, manipulyasiya eləmək də rahatdır. Çünki onun üçün yaddır o. Yəni, bizdə də belə, bizdə də cəmiyyətdə elə belədir. Məsələn, Azərbaycan dilində, məsələn, axırıncı dəfə mən tamaşa görməmişəm. Ki bizim uşaqlarımız geçsin orada Azərbaycan dilində tamaşa görsünlər. Məsələn, hamısı başqa dillərdədir. Rus dilindədir və s. Yəni, demək, buna aksent verilmir də. Buna əhəmiyyət verilmir də. Və buna kimə əhəmiyyət verməlidir? Yəni, binanın işçiləri var. Orada hansı təşkilat şöbəsi var. Onlar illik planı qururlar. Onlar planı necə qururlar? Nəyə refleks eləyib qururlar? Çox güman ki, məsələn, burada imperiya falan məsələləri var da və bu aşkardır. Çünki dediyim kimi, opera teatrı cəmiyyətə çox güclü təsiri var. Məsələn, bizim ailənin operaya çox bağlılığı var. Mənim, anamın, biz tez-tez gedirik, qardaşlarımın, hə? Və biz orada nəyəsə gedib görəndə də kiməsə də danışırıq, kimisə də ora aparırıq. Və bu belə böyük bir zəncir var idi, böyüyür də. Demək, təsir var. Demək ki, oradan bizə müsbət də təsir gələ bilər. Mənfi də, xeyirli də, xeyirsiz də. Burada söhbət pisdən yaxşıdan getmir. Burada söhbət effektivlikdən gedir ki, bu institutun bir effektliyi var və nə dərəcədədir və bunun effektliyini artırmaq üçün nə edirlər? Məsələn, deyək ki, adi illik tamaşa planı qurulur. Nə nəzərə alınır? Nəzərə alınırmı ki, bu il bir Azərbaycan bəstəkarına sifariş verək? Yəni, alınsaydı, dediyim kimi, bilinərdir də, məsələn, 32 il ərzində 7 dənə tamaşa qoyulub Azərbaycanlı bəstəkarın. Özü də ki, onlar da hansısa öz şəxsi hesablarını ona eləyiblər, sifarişlər başqa yerdən gəlib, öz şəxsi təşəbbüsü olub. Yəni, teatr ona heç vaxt təşəbbüs göstərməyib. Çox güman ki, məsələn, burada yəni, adamda belə bir təsirət yaranır ki, ora belə bir, Rusiyanın bir belə bir hansısa bir strateji bazasıdır ki, orada hər şey belə rus dilində baş verir və ruslarla bağlıdır. Yəni, demirəm, yəni, bunun, yəni, uşaq öz qəhrəmanını öz dilində tanımalıdır. Sən bayaq danışıqda bir şey deyin ki, musiqi dildir də belə ayrıca bir özünün bir şey, orqanikası var daxilində. Sən elə baxırsan ki, musiqi dildir. Ya mən elə yazıram musiqini bir dil olaraq ki, bunun mübtədası var, xəbəri var. Sifəti var, ismi, yəni... Cümlə özü kimi. Cümlə özü kimi, hə? Əks halda onda nə olar ki? Zatən musiqi özü abstrakt bir şeydir. Deyək ki, incəsənət növlərinin içindən abstraktdır, amma... Yanaşma gərək ki, konstruktiv olsun. Çünki biz sonra musiqini yazıb bitirəndən sonra daxı onu canlı alətlərə bölürük. Və orada da fiziki qanunlar işə düşür. Və sən orada çox da belə abstraksiyaya gedə bilmirsən. Sən hansısa alətlərin çərçivəsində qalırsan, hansısa səslənməni imtina eləyirsən, nəyisə altına qoyursan ki, o yuxarıda qalsın. Yəni, bu cür fiziki prosesləri düşünürsən. Ona görə musiqinin... Yəni, mənim üçün, məsələn, musiqi yazmamışdan öncə, mən özüm üçün həmişə hesablayıram ki, məsələn, bu
nəzmi musiqi olacaq, yoxsa nəsri musiqi olacaq? Məsələn, musiqidə də var belə bölgülər. Məsələn, deyək ki, düz bunun tarixi daha qədimə gedir. Ruhani və dünyəvi musiqi bölgüsü ki, yarandı professional musiqidə 16-cı əsrdə. Onda ruhani musiqinin öz göstəriciləri var idi, dünyəvi musiqinin öz göstəriciləri var idi və klassisizm dövründə bunlar birləşdilər. Birləşdilər, oldular bir. Xüsusilə də Beethovenin musiqisində, məsələn, artıq simfoniyaya dünyəvi musiqi demək olmurdu. Çünki bu, nə də belə deyək, çox da ruhani demək olmur. Ancaq nəsə ikisinin bir maraqlı vəhdəti idi simfoniya. Çünki həm fəlsəfi forması da fəlsəfədən gəlmişdi. Tezis, antitezis, sintez. Yəni, əsas mövzu, ikinci mövzu və işləmə. Yəni, bu... Hegel-ləndə, yəni fəlsəfə ilə bağlı idi. Və eyni zamanda da digər hissələrində isə, məsələn, menuet var idi, rondo var idi, bunlar isə rəqslərdir. Yəni, birləşmişdi, maraqlı bir vəhdəti var idi və heç kim də durub rəqs eləmirdi, heç kim də oxumurdu. Bu musiqinin əslində, belə deyək, musiqi tarixinin ümumi götürsək, ikinci bir etapıdır. Musiqi addım qoymuşdu o etapa, bu yeni bir dövr başlayırdı musiqi, çünki musiqi sanki öz min illərlə boyu gəldiyi öz tətbiqi funksiyasını itirirdi. Çox belə qopma bir məqamı idi o dövrlər. Musiqi həmişə tətbiqi olub. Ya oxunulub, ya rəqs olunub, ya hansısa dini ayinlərdə istifadə olunubdu, rituallarda və s. ilaxır. Amma musiqi belə özü özlüyündə olsun yox demiş. Yox idi. Məsələn, qədim Yunanlarda, məsələn, Yunan teatrlarında məsələn, musiqini tətbiq elədilər hansısa obrazın musiqili interpretasiyası. Musiqili təfsiri. Yəni, bu özü artıq bir yenilik idi ki, məsələn, obraz çıxır, musiqi ilə çıxır və bizə nəsə bir təsirat yaradır, ancaq heç kim oxumur, heç kim də oynamır. Yəni, bu artıq yanaşmaydı biraz ki, musiqi tətbiqiliyindən çıxır, obraza girirdi. Yəni, 17-ci əsrdə isə tamamilə məsələn, insanlar gəldilər, oturdular və yalnız musiqi dinləyirdilər. Yəni, beyinlə qəbul edirdilər. Məsələn, maraqlıdır ki, o dövrdə O musiqini, biz belə Avropa musiqisi götürürük, elə bilirik ki, Avropada belə hamım o musiqi, o belə mikroskopik bir balaca cəmiyyət idi ki, məsələn, Beethovenin musiqisini dinləyirdilər, Mozartın musiqisi, çox balaca, mikroskopik bir... Təbəqə idi, müəyyən. Hə, o bir müəyyən bir təbəqə idi. Belə böyük mənada Avropa cəmiyyəti bazarda, yəni nə var idi, onu dinləyirdi. Yəni, konsert salonlarını onlarda heç kim bıraxmırdı. Sovetdən fərqli olaraq. Yəni, sözüm ona gətirirəm ki, o balaca bir kütlə idi ki, onlar çox təhsilli, savadlı insanlarıydılar. Onlar başa düşürdülər ki, məsələn, Beethoven bu simfoniyasında digərindən fərqli olaraq hansı məsələləri ortaya qoyur. Məsələn, bu dəfə mövzu neçə dəfə təkrarlandı və hansı tanallıqlarda işləmə mövzusunda keçdi və bunlar onu anlayırlar. Ağıl insanlar deyirlər. Keçir, onları öyrədirlər. Özləri də musiqi yazmağı var. Yəni, dediyim ki, çox balaca bir kütlə idi. Məsələn, Peratin belə bir bəstəkar var 12-ci əsr. Məsələn, biz onun musiqi nömrələrini açıb dinləyə bilirik. Sanki belə bir hazır, oturuşmuş bir əsərdir. Yəni, uzun illər Avropada böyük bir tendensiya getdi. Kilsələrində kantırlar işləyirdi. O kantırlar elə bil ki, musiqi elmli olurdular, onlar musiqini yaxşı bilirdilər, musiqi də yazırdılar, kilsənin musiqili bədii rəhbərləri idilər, orqan da çalırdılar, digər alətlərdə də çalırdılar. Bax da kantır olubdu. Uzun illər Avropada belə bir gizli siyasət getdi ki, o kantırlar onlara qədər ki dövrdə, o dövrdə ki not yazısı yox idi. Çünki bu musiqi orada necə inkişaf elədi? Gəlirdilər kilsəyə bazar günü, Bibliya oxumağa,
Məsələn, kənddən, kəsəkdən adamlar gəlir. Onlar not bilmir, bir şey eləmir. Onlara Bibliyanı oxudurdular, sadəcə olaraq avazla oxudurdular. Əvvəlcə tək səsli oxudurdular, necə ki, müsəlmançılıqda xütbə oxunur belə, möizə olunur tək səsli. Sonra onlarda iki səsli oldu, sonra bir neçə səsli oldu, amma yəni iki səsdən artıq oxumurdular. Və bir müddət sonra elə bil ki, bu adam da bir işdən məşğul olduqca onu istəyir daha yaxşı eləsin. Məsələn, o işdən məşğul olan adamlar başladılar onu daha da püxtələşməyə, hansısa işarələr qoymağa, sonra işarə eləməyə ki, mən əlimlə göstərəndə sən bunu oxu, sənə göstərəndə bunu oxu. Daha da mürəkkəbləşdirdi, mən sənə belə göstərəndə bu cür oxu, belə göstərəndə keçən dəfəki kimi oxu, belə-belə. Və sonra o işarələr hansısa bir nəyəsə çevrildi. Ondan sonra bilmirəm, bəlkə də, nə bilim, hansı Urməvinin, Marağayının hansısa əl yazması keçib hansınısa əlinə, daha da orada nəsə sistemlər işlənmişdi, orada maraqlı şəkillər var. Daha da püxtələşdirdilər, elədilər, bu not yazı sistemini ortaya çıxartdılar. Sonra da uzun illər bu, məsələn, Bruckner özü Kantor olubdu 19-cu əsrdə. Məsələn, onlar özlərindən əvvəlki o işarələri götürüb, öz məhzəblərində interpretasiya edib nota yazırdılar ki, məsələn, belə ola bilərdi. Yəqin ki, belə o. Təxminən yəqin ki, belə idi və biz indi o əsərləri o cürdə tanıyırıq. Məsələn, onlarda qədim musiqi institutlarında elə bir fən var ki, məsələn, köhnə əl yazmanı götürürlər və hərə gedir onu özü kimi oxuyur, evdə gəlir, sonra dərsdə çalır. Müqayisə deyil, sonra öz aralarında da müqayisə edirlər. Və sonra o əsərində güya ki, orijinal variant da var ki, güya bunu o bəstəkar belə yazıb, amma əslində hansısa bir kantor onu... Ha. Heç o da orijinal deyil, o da interpretasiya. O da interpretasiya da, sadəcə olaraq artıq orijinal kimi qəbul olunubdur. Belə-belə şeylər var ki... Və sən bundan əvvəl mövzu necəsə bu ilə belə ilmələndi, bağlandı ki, Azərbaycan özü, yəni bizdə indi alət yoxdur da, bizim ifa edəcəyimiz bir alət yoxdur özümüzə məxsus. Biz klasik musiqinin qərb alətlərini ifa edirik. Amma mən sənin də bir çıxışında və bəstəndə görmüşəm ki, orada Nəsimidən bir fraqmentlər var da məsələn. Yəni motiv özü yerli motivdir, amma alətlər özü qərb alətləridir. Bu necə bu ziddiyyət də sənə görə deyil? Nə maraqlı sualdır. Mənim üçün bu ziddiyyət deyil. Çünki mənim üçün bu tərbiyyədir. Çünki mən uşaqlıqdan violin alətinə getmişəm və mən məsələn, tara getsəydim başqa cür musiqili tərbiyyədən söhbət gedir də yəni. Ona görə mənim üçün amma evdə də həmişə məsələn, atam muğam oxuyub, evdə həmişə Azərbaycan musiqisi dinlənilib. Həm də ki, özüm də, yəni Azərbaycan musiqisini xoşlayıram, özüm də oxuyuram, muğamları oxuyuram, özüm üçün zümzümə eləyirəm. Yəni bu, belə qeyri-peşəkar kimi, insan kimi, yəni mən muğamlarımızı xoşlayıram. Ona görə Avropa musiqisi mənim üçün bir sanki bir tərbiyyədir ki, mən onu götürmüşəm, mənimsəmişəm və mənim üçün, ümumiyyətlə, yaxşı şeylər həmişə sintezdən yaranır. Və mənə gəlir ki, burada belə xüsusi bir şey yoxdur. Məsələn, bu təxminən odur ki, rejissor kameranı götürür, amma gedir, məsələn, deyək ki, köç yolunu çəkir. Sadəcə olaraq, indi söhbət ona gəlir ki, necə çəkəcək? Hollywood kimi çəkəcək, yoxsa nəsə özünə məxsus, öz təbiətindən doğan, öz dilindən doğan, öz adət ənənəsindən doğan hansısa bir baxış nöqtəyi nəzərindən çəkəcək. Bax, odur məsələ. Ümumidə danışa bilərik bu mövzuda, məxsusda danışa bilərik ki, sən özünü hansısa bir stil, üslub olaraq aid edirsən, məsələn, bu üslubun davamçısı, amma özünə məxsus formada davamçısın. Adətən bizim dövrümüzdə biraz səhv salınır üslub və metod. Çünki məsələn, bu yaxınlarda bir leksiyada olmuşdu. Məsələn, metodlardan danışılırdı, ancaq üslub kimi qələmə verilirdi. Məsələn, deyək ki, 12 tonlu sistem var, 12 dənə ton var musiqidə, qərb musiqisində, şərqdə daha çoxdur, 17-24. Yəni, 12 tonlu sistemin dodekafoniya sistemi deyilən bir şeydir, metoddur. Onu sən hansısa, onun öz şərtləri var, o cür yazırsan musiqini. Bu metoddur. Və bu metodun daxilində müxtəlif müftəxil bəstəkarlar var. Məsələn, Anton von Webern, Berg,
Schönberg. Bunlar hər üçü ümumilikdə dodekafon sistemdə yazıblar. Ancaq hərəsinin öz üslubu var. Hı-hı. Öz stili var yəni. Çünki sən Berg'i dinləyəndə başa düşürsən ki, bu Berg'dir, bu Weber'in deyil. Hı-hı. Özünə məxsus. Belə ümumilikdə götürsək ki, mən söhbət məndən gedirsə, ya mənim öz müəllimim, professorum, Avstriyada oxuduğum, o özü müxtəlif metodlardan istifadə edir. Məsələn, 20-ci əsrdə spektral musiqi ortaya çıxdı, abertonlardan musiqi yazırdılar və s. Total serializm və s. Mən düşünürəm ki, indiki dövrdə ən optimal elə budur. Çünki özünü nədənsə məhrum eləmək bir tərəfdən yaxşıdır, ancaq yaradıcılıqda özünü gərək ki, sən özün özünü gərək məhrum eləməyəsən. Qoy sənin qırağdan məhrum eləyə bilirlərsə, eləsinlər. Məsələn, nəyisə bacarırsansa, məsələn, və onun sən hansısa üsullarla müxtəlif estetikaları birləşdirə bilirsənsə, niyə də ki, onu eləməyəsən. Məsələn, polistilistika üslubu var. Şnitke tərəfindən tapılıbdır. Müxtəlif stilləri qarışdırır. Məsələn, çox mükəmməl bir, ona nə deyirlər, qarışıq alınıbdır da. İndi metodları da qarışdırıb, üstünə gəl estetikaları da qarışdırırsansa, yəni əgər yaxşı qarışdırırsansa, yəni bunu, yəni yeməlidirsə, niyə də ki eləməyəsən? Ona görə mən də musiqimdə müxtəlif metodlardan istifadə edirəm. Spektral musiqidən də istifadə edirəm, serial musiqidən də istifadə edirəm. Və təbii ki, aşıq musiqisindən istifadə edirəm. Düz, aşıq musiqisinin belə xüsusi bir teoriyası yoxdur ki, məsələn, onu necə istifadə eləmək lazımdır. Orada sadəcə olaraq müxtəlif havalar var. İndi o artıq bəstəkarın özünün fantaziyasına asılıdır ki, sən hansısa konkret bir havanı götürürsən, oradan hansısa özün üçün bir metod, bir üslub, bir sistem çıxardırsan, və o cür onu istifadə edirsən. Yəni, quru götürüb intonasiyanı istifadə eləmək, yəni bu mənim üçün biraz bəsit bir şeydir. Özün adlandırdığı bir nəsə termin və ad var, yoxsa ki, bu artıq bir ənənədir? Nə, çalışıram bir belə ad çıxardım özüm üçün o yazdığım musiqini. Məsələn, mən məkan musiqisi ilə kombinatorika deyilən bir şey var. Məsələn, mən onu çalışıram, musiqidə tətbiq edeyim. Nə belə şeylər tətbiq olub. Sadəcə olaraq, mən onu belə özüm üçün təsəffür edirəm ki, bu bir məkandır. Məsələn, deyək ki, bağdayıq, bağda oturmuşuq elə buradakı bağda kimi. Və bir, deyək ki, bir nəsə bir əşya səs salır, hansısa bir əşya. Və bu əşyanın səsi ümumilikdə kök olaraq dəyişmir. Səs sanki forma olaraq dəyişir. Elə bil ki, biz hansısa bir xırıltı səsidirsə, məsələn, o xırıltı sadəcə olaraq özlüyündə hansısa bir formalara çevrilir, ancaq ümumilikdə başqa bir obraza keçmir. Demək ki, nə baş verir? Demək, bizim əlimizdə bir material var, deyək ki, 1-2-3 və biz başlayırıq o materialı kombinasiya eləməyə. 3-2-1, 1-2-3, 2-2-2-1, 2-2-2-3 və bu cür elə bil, mən musiqi materialına yanaşıram və bu üsuldan sanki bir məkanda olan musiqinin, davamlı musiqini sanki ötürməyə çalışıram. Və bir də belə bir üslub olubdur, indi də var. La musique concrète, instrumental. Yəni ki, var müzik konkret elektron musiqi, bu fransızlar tapıbdır, onlar səssiz yazırdılar təbiətdə və o yazılmış səsdən nəsə istifadə edirdi. Müzik, la musique concrète. Bir də var la musique concrète instrumental ki, sən məişətdə olan səsi alətlərə çevirirsən və hekayəvi bu cür qurursan. Məsələn, deyək ki, hansısa bir maşın siqnalının asosiasiyasını yaradırsan və təbii ki, bura artıq meşə deyil.
Və bu assosiasiyanı yaradandan sonra sən demək ki, sən şəhərdəsən və şəhərlə bağlı digər assosiasiyaları yaradaraq çox yox, bir neçə material elementlə sən hekayəvi qurursan. Yəni mütləq bir hekayə olmalıdır və ya bu Avropa məktəbidir ki, mən danışdığım da ki, biz hekayədən də başladım danışmağa. Çünki şərq musiqisi biraz başqadır. Şərq musiqisi daha çox hal musiqisidir. Sən orada hekayədən çox da danışa bilməyəcəksən. Ümumiyyətlə, şərq musiqisi ilə qərb musiqisinin çox ciddi göstərici bir fərqi var ki, biri nəfəslə bağlıdır, biri zərbə ilə bağlıdır. Biri nəfslə bağlıdır, digər isə ürək döyüntüsü ilə bağlıdır, pulsasiya ilə. Məsələn, qərb musiqisi pulsasiya musiqisidir. 1, 2, 3, 1, 2, 1, 2, 1, 2, 1, 2, 1, 2, 3, 4, 1. Şərq musiqisi isə belə deyil, şərq musiqisi nəfəslə bağlıdır. Məsələn, muam dəstgahlarımız, uzanır, təbii ki, daxili ritmikası var. Amma ki, ümumilikdə nəfəsləndir. Bu bizim özümüzün göstəricisidir, yəni şərq musiqisinin. Bu, məsələn, götürüb hansısa siqnalı və ya hansısa mühərrik səsini fərq etmir. Onu götürüb, o da müasir qərb musiqisinin... Elə onu deyirdim ki, biz danışırdıq bu qərb musiqisində ki, məsələn, hekayədən danışırıq. Buna həm də deyirlər, proqramlı musiqi. 19-cu əsrdə bunun artıq adını qoydular ki, bu proqramlı musiqidir. Məsələn, Faust simfoniyası var. Ki, Faust oturubdur otaqda, səslər bir-bir gəlir, düşünür. Belə, yəni, proqramlaşdırdılar musiqini. Məsələn, Strauss'un Alp simfoniyası var, orada inək səsləri gəlir, zıngrov filan. Yəni, bu cür yerləşdi, bu cür aşağı düşdü də. Musiqini bu qədər, o qədər ki, mahir oldular, ustalaşdılar ki, musiqinin özünü aşağı saldılar. Ram etdilər, belə deyə bilərik. Ram etdilər, demək olar. Sənə ən çox qorxudan nədir? Utanç vəziyyətə düşməkdir. O halda ki, yəni, bu səhv nəticəsində olur və bu belə olmamalıydı sadəcə olaraq. Səhv nəticəsində utanç vəziyyətə düşmək. Həla. Çay çək.